Hər kəsə salam. Videonun davamına baxırıq. 125 sualı hədd eləmişdik. 126. 126 sualında biz bilirik ki C ilə 96-nı yerini dəyişmək olar. Qələm düzəldək. C ilə 96-nı yerini dəyişmək olar. Yəni bu ədəd əslində 4 neçədirsə 96-ya bölünür. Və qalıqda ədəddə 3 qalıb. 96-ya bölünübsə bu C-nin qiyməti burada 6 ola bilməz. Çünki 6 olsa 96-ya varanda elə 500 neçə eləyir. C-nin qiyməti 5 olsa 5 dəfə 6-ın 30 5 dəfə 6 30 3 yadda. 5 dəfə 9 45 o da 3 48. Və burada B-dən 0 çıxıb 3 alıbsa B-nin qiyməti 3 A-dan çıxıb 4-dən 4 çıxıb 0 yazıb, A-dan 8 çıxıb 0 yazıb. Deməli A-nın qiyməti 8. A-nın qiyməti 8 qəbul edədik. B-nin qiyməti 3, C-nin qiyməti də 5. Bu da eləcəndə 16 B variantı. 127. Biz bilirik ki AB-ni AB-yə böləndə bir dəfə düşür. Yazırıq bura D üçün yazırıq ki 1. 1. Və AB buradan getdi. Və bu A aşağı düşdü. Baxın buradakı A aşağı düşdü. A bölünmədiyi üçün bir dənə sıfır atdıq bura. Yəni A AB-yə bölünmür. B gəldi bunun yanına. Oldu AB. AB də AB-yə böləndə yenə bir dəfə. Yenə AB-ləri buradan çıxdıq. AB-lər getdi. Qaldı səndə bir dənə 7 qalıq. Bu qalıq da nədir? C-nin qiymətidir. 7 də oldu C-nin qiyməti qalığın. Deməli D 101-dir. C də 7-dir. Yəni 101 o da 7, 108 B variantı. 128. 128-də biz bilirik ki, Y-in qiyməti 4-dən böyükdür. Yəni 4 kiçikdir Y şərti var çubuqlu bölmədə. Yəni Y-in qiyməti burada 5 ola bilər məsələn. Və Y-in qiyməti əgər 5 olsa, Y-in qiyməti 5 olsa, həqiqətən də 5-i 7-yə vurunda axırı 35 eləyir. Daha doğrusu 5 eləyir də. 35-in 5. İndi burada 5 eləyir. Amma bura 3 düşür də. 7 dəfə 5. 35. Amma x üstə gəlsin y. Burada 4 yadda olmalıdır. Dələ bilin ki. Yəni burada əslində 9 olmalıydı. 39. Onda y-in 5 qiyməti yox. Burada əslində 1 olmalıdır. Yəni burada 7-ni y-ə vurub, fikir verin. Buradakı 7-ni y-ə vurub y-ə almaq üçün 4-ü çıxıb da elə bilin ki. İndi burada y ən balacası 5 imiş. 5-də ödəmədi. 6 olsa, 6 və 7-in y-ın qiyməti 6 olsa, 6 və 7 42. Düzdürmü? O da 4, qalığı da üstünə gəlir. Eləyir 6, son 6 eləyir, eləyir. Vəsəl. Deməli nə oldu? X-in qiyməti 4 oldu. X-in qiyməti 4, Y-in qiyməti 6. 4 üstə qədər 6 eləyirsən də 10, A variantı. Yəni, Y-in qiyməti 6 olduqda 7-yə vuranda 42, buradakı qalıq da 4. Axıra 6 verdi, verdi. Y-in qiyməti 6-dır. X də buradan görünür ki, 40 neçədirsə 4-dür. 129. Bizə deyir ki, buradakı maksimum AB-ni soruşur bizdən. Maksimum AB-ni tapmaq üçün burada ikisi də böyük olmalıdır hər halda. Onda bir də bir şey var burada. B kvadratı verib qalıqda. Bu qalıq bundan kiçikdir. Yəni, B kvadratı kiçikdir 42-dən. Bunun buradan B-nin ən böyük qiyməti neçə olur? B-nin ən böyük qiyməti buradan. B kvadratı, nəyin kvadratı 42-dən kiçikdir? Təbii ki, 7 olmaz. Deməli, 6. 7 olsa, 49 olacaq, böyük olsa. 6. Ən böyük qiymət B üçün 6-dır. Bunu tapdıq. B üçün ən böyük qiymət 6-dırsa, A dedik, nisbətən böyüyəcək də yerinə qoysaq. İndi B-nin yerinə 6 qoysaq burada. 6 və 42, bir də üstünə gəlməli 36-nı. Yəni, B-nin kvadratını. O da deyir bizdə deməli 6 və 42. 6 və 42 deməli 12, 1 yadda 24, 20, 252. Üstünə də qalığa gəlirəm 36-nı. Eləyir 8. Demək 8. 288. Bu A-nın qiyməti. A-nın qiyməti 288. Yəni cavab 288 deyil ha. Üstünə də gəlmək lazımdır qalıq. Daha doğrusu B-ni də daha doğrusu. B də bizdə 6-dır. Bu da deyir bizdə necə? 294. Yəni Y variantı. 294. Qalıq həmişə kiçikdir böləndən.
Hemen daxilinde bunu həll edərik. 130. 130 bizdə minimum A'nı soruşur. Fikir verin, burada 2 dənə çubuqlu bölmə var. Burada A'ya təsir edən B'dir, B'ye təsir edən C'dir. Onda birinci, ikinci çubuqlu bölmədən rəqəm verərək, biz B'ni nisbətən kiçik götürək ki, A da buradan nisbətən kiçik olsun. Bizdən minimum A'nı soruşur. Onda C'ni nisbətən burada balaca götürməliyəm. Tutaq ki, C1 olsa, bir dəfə 7-nin üstə gəlsin, qalıq. Eləyəcək 10, B'nin qiyməti. B'nin qiyməti əgər burada 10 olsa, A'nın qiyməti 3 dəfə 10 üstə gəl 5, yəni 35. Yəni minimum A 35'miş. 131. Yenə minimum A'nı soruşur. Yenə biz burada C'nin qiymətindən əgər 1 götürsək, bir dəfə 5 qalığı da var. Eləcə burada 10. Bir dəqiqə 130-a qayıdım. Orada səhvlik eləmədik. Burada fikir verin. 130-a bir dəqiqə fikir verin. 130-da 10-u 1-ə böləndə 10 yazardılar da. Deməli, bu səhvdir. Məncə. Yəni, orada 10 qoymaya düzgün deyil. C-yə 2 versək 1-də alınmır. C-yə 2 versək 14, o da 3, 17. Versək 14, 3, 17 eləyəcək. 17-nin içində 2 niyə 7 dəb olsun ki? Bu da 17 olsa 51, 56. Yaxşı, 3 olsa bu məncə səhv qrupları, bunu 3 olsa 21, 24 bu olacaq. Niyə 24-ü 3-ə bölən 8 eləməsin ki? Burada 24 qoysam 72-yə 77. Məncə bu hissəsini səhv veriblər bunun. Ya da elə bu şəkildə saxlayıblar. C-ni 1 qəbul ediblər. Onu 1-ə böləndə bunlar elə bil ki 7 götürüb 3 qəbul ediblər. Mən nə bilim, qəbul eləmərəm bu sual əslində. Çünki burada C ilə 7-nin yeri dəyişik olsa olar. Yəni burada C, burada 7 olsa, burada C olsa, onu 7-yə böləndə həqiqətən də 1 olar. Qalıq 3 olar. Bilmirəm valla. Bu suallarda fikir verin. 131-də də belə oldu ona görə. Yəni 131-də də burada demək C-yə 1 versən 5, o da qalıq 5, 10 olur. Bura 10 qoysam, 4 dəfə 10, 40, 44 alıram. O da cavab da yoxdur. 130. Gəlin bunu başqa cür eləyək. 130. Gəlin bunu belə yazaq. A buradan bərabərdir. 3B plus 5. 3B üstdən gəlsin 5. Düzdürmü? B də buradan bərabərdir. İkinci çubuqlu bölmədən. 7C, 7 vurulsun C, üstə gəl qalıq. 7C, üstə gəlsin 3. Digər tərəfdən B-nin bu qiyməti var, 7C, üstə gəlsin 3. A-nı nəzərə alıram, A-nın yerində. A bərabərdir, 3 vurulsun, 7C, üstə gəlsin 3, üstə gəlsin 5. A-dakı 5 yəni. Bərabərdir bu da. Bu da bərabərdir, nəyə? 21, üstə və 7, 21, burada da 21C, 21C. Və demək, üstə gəlinsin, üstə və 9, 14, üstə gəlinsin 4, 14. A'nın da minimum qiyməti burada belə düşünüblər, yəqin ki, minimum qiymətini tapmaq üçün C-nin bir qiyməti lazımdır. Amma C-nin bir qiyməti ödəmir də burada. Yəni, C-yə 1 qoysaq, B gələb 10 olsun, onu 1-ə böləndə niyə 7 yazsınlar ki bunlar? Maraqlıdır. 131-də də elə bir şey eləsək, A bərabərdir. Birbaşa yazacağım. A bərabərdir. Deməli, 4 vurulsun B. B-nin qiyməti biz bilirik ki, 5C üstə gəl 5-dir. 5C üstə gəl 5-dir. Üstə gəlinsin, buradakı qalıq 4. Bərabərdir. Bərabərdir, demək, nəyə? 20C üstə gəlinsin. 20, 4 dəfə 5, 20, o da 4, 24. 24. C buradan 1 olsa
Burada uyğunsuzluq niyə yaranır? Yəqin ki, birinciden qayıtmaq lazımdır. Yəqin ki, birinciden qayıtmaq lazımdır. Çünki burada fikir verin 11'e bölünmür. Ona görə mən buradan birinciden başlayaraq qiymət verim. Yəni B-yə birinci qiymət verim. O da bizə sərf eləmir də. O da bizə sərf eləmir. Burada çünki biz B-nin qiymətini bilməyəcəyik də sonra. Onda biz buradan elə qiymət verməliyik ki, ümumiyyətlə 3 kiçikdir C şərti var da. Burada düzdür 3 kiçikdir C-dən. Yəni C burada 4 də ola bilər. Məsələn 4 olsa 28, 31 olar. B-nin qiyməti. Bildin mi? Aa, burada 4 olsa C-nin qiyməti. B-nin qiyməti 28, 3, 31 olar. Bu 31 qoysa 3 də 93, o da 5, 98 imiş yəqin ki. Belə qəbul ediblər. Yəqin ki. 131-də isə C-nin qiyməti 6 qəbul ediblər. Çünki ən balacası 6-dır. 5-dən kiçik olmalıdır da. Daha doğrusu böyük olmalıdır C. 6 olsa 30, 35 olar. 35-in içində 6, 5 dəfə olar. Amma burada bir dəqiqə. 31-in içində 4. Nə bilim. Düz gəlir orada da. Ya, yəqin ki bunu qəbul ediblər qalıq kiçik söhbətində. Deməli C6 olduqda, B35 olduqda, B35 olduqda 4 də 5 20, 2 yadda 12 140, bu da 4 qalıq 144 imiş də burada da. Burada da B-ymiş. Hə, yəqin ki qalıqdan əlaqələndiriblər ona görə. Düzdür, düzdür. Sonra 132. 132-də bizdə demək. Bu ikinci çubuqlu bölmə birinciyə təsir edir. Deməli ikincisinə qiymət versək, Z-ə biz ən böyük 9 verə bilərik. Ən balacası daha doğrusu. 9 versək Y-nin qiyməti deməli 3 dəfə 9 27, 38, 35 olar Y-nin qiyməti. Y-nin qiyməti 35-dirsə əgər 5 dəfə 35 5 dəfə 35 deməli bizdə eləyir 15 1 yadda daha doğrusu 25 2 yadda 15 o da 2 17 175 o da 13 var. O da 13 var. Deməli 8 8 8 188. 188 bizdə elədi x-in qiyməti. 188 x-in qiymətidirsə 188-i x-in yerinə qoysaq 15-ə bölsək qalığı soruşur bizdən taparıq. Qalığı soruşur. 188-i 15-ə bölsək deməli bir dəfə 15 və 18-dən 15 çıxanda 3 düşür bura. 8 də bunun yanına düşür. 15 38-in içində 15 2 dəfə də 30. Qalıq da neçə eləyir? 38-dən 8. Qalıq da 8 qaldı. Yəni cavab nədir? C variantı. Digər sual. Eli soruşur ha bizdən artıq. Onda buradan belə yazaq. K bərabərdir. 3M 3M vurulsun. L çıx 2. L çıx 2. Digər tərəfdən baxın bu da K'dır. Bu da K'dır. Ona görə bu da bərabərdir. Bundan sonra bərabər qoyuram. Çünki buna bərabər olacaq axırda. Düzdür mü? Yəni bu buna bərabər olacaq. Dostum. Digər tərəfdən isə M vurulsun. M vurulsun. L üstə gəl 2. L üstə gəl 2. Bir fikir verin. Bunlar buna bərabərdirsə M-lər xısa gedir. Və nə qalır burada? 3L. Bizdən L-i soruşmur. Qalır ki 3L çıxılsın. Bunu mörtəcə vururam. Daha sonra. 3L çıxılsın 6 bərabərdir. Burada qalıb L üstə gəl 2. L üstə gəl 2 də burada qalıb. L-ləri bir tərəfə yığıram. 3L-dən L çıxanda səndə 2L bərabərdir. 6-nı keçirəm o tərəfə 8. L də buradan görünür ki 2L 8 isə L də buradan görünür ki 4. Yəni cavab C variantı. Çubuqlu bölmə verib bizə. Demək M-i buradan tapa bilərəm ki 7-dir. Niyə? 87-dən 84 çıxanda 3 qalıq düşürdü. Aha, M 7-dir. M-ləri 7 yazdıq. M-ləri 7 yazandan sonra 7-ni nəyə vuranda 84 yazıblar burada. Yəni buradakı dairə eli nəyəsə vurub 84 yazıb. O nəyəsə də ki 84-ü 7-yə bölmə nə ala bilərdim? Yəni 12. Burada belə tapıldı 12. Burada 2 imiş. İndi K-da məcbur 9 olsun ki 92-dən 84 çıxanda heç ona ehtiyac yox idi. Nədən 84 çıxanda 8 eləyirmiş? 92-dən. Vəssalam. K9, L2, M-də 7. 9-dan 9-un cəmi 18, Y variantı. 135.
göre 135'ten inebilirik. 5'i bakın 5'i 2'ye vurup bura MMT yazıp yani koşa bir şey yazıp. Real görünür ki burada M'in kıymeti 1 olsun. Yani 5'i 2'ye vurup dese 1 yattıktan sonra bu 11 olsun koşalaşsın. Aha. Onda M'lerin yerine 1 yazırım. M'lerin yerine 1 yazırım. M'in yerine 1 yazandan sonra 6'dan net çıkıp 1 olup 5 çıkıp T'nin yerine 5 düşür. T oldu 5. T'ni 5 yazandan sonra T'ni 5 yazandan sonra K burada ele bir adetti ki 5'e vurup axırı 5 olup. Şimdi görək K'ya ne kıymet verebiliriz biz. Mesela 3 verebiliriz. 3 versek K'ya. K'ya burada 3 koysaq. Burada da 3 koysaq. K'ya 3 versek. Deməli 15 1 yatta. Onsuz da 1 yatta verməlidir. Onsuz da 3 olmalıdır K'nın kıymeti. 23. İndi 30 neçədən 23 çıxanda 11 eləyər. Təbii ki 34'dən. Elde 4. K deməli 3. L 4. T də 5. Bu da elisən də deməli 9. 12. B variantı. 136. 136'da 50 neçəsə alınıbsa, baxın burada 50 neçəsə alınıbsa, 5 neçəsə, 7'ye vurduqda neyse. Bu, deməli, L'in qiyməti nə ola bilər? 8, 7 ola bilər hətta. Buradan çıxaq yola. 7'ni 5'ə vurub, 7'ni 5'ə vurub. Deməli, L 7'ni 5'ə vurub, deməli, bizdə 35. Deməli, burada L'in qiyməti 2 olub ki, yəni L neçədirsə 7-yə vuranda 2 olub ki, o 35-in yaradmaq üçün bu qalığı da üstünə gəlsək L-in. Yəni L elə elə bir ədəddir ki, 7-yə vurub axırı 2 olub, həmin o qalığı 3-ü gəlib üstünə 7-ni 5-ə vuranda axırı 5 eləyib. Aha, yəni 35-in 5-ini. Deməli 7 burada 6-dır da bu. L burada deməli 6-dır ki, 6-nı 7-yə vuranda axırı 42 eləyər də, yəni 2 eləyər. L 6. L 6 olduqdan sonra fisoda deməli 7-ni 65-ə vuranda biz eləyir 35 3 yatda 42 o da 3 45 45 başqa nə ola bilərdi burada? Başka ne olabilir burada? 7 dəfən 5'in axırı 5 35 eləyir və bunu da gəlmək lazımdır. Bura 8 olar. Yəqin ki, hə, elin qiyməti 8 olmalıdır. Elin qiyməti 8 olmalıdır. Çünki 7 dəfə 5 bu qalığı üstünə gəlmədi. Mən çıxmışam. 8 olmalıdır, 8. 85-i 7-yə vuranda deməli 35 3 yatda 8 ve 7, 56 o da 3, 59. Demek ki K ne oldu? Daha doğrusu 568. 565, 7 ve 8, 35, 56 o da 3, 9, 59. 595 o da 3 var da 598 imiş burada. Burada 598 imiş. Yani K 9 imiş yani böyle sıkıcı. K oldu 9. 137. 137-də deməli 137-də bu el aşağı düşübsə burada 0 olub belə çıxır ki. Mən düşündüm. Eldən 0 çıxanda el düşüb aşağı. Ora 0 olubsa bu K-nı bura vurub axırı 0 eləyib belə çıxır ki. Hətta bura K olub. Yəni burada K L olub ki, K 0 olub ki, K 0 ədədir. Bu düşüb aşağı elə bilin ki. Yəni K-lar çıxıb 0 olub, L-dən 0 çıxanda L düşüb aşağı. Bu haçan baş verə bilər? Axırı 0 olması üçün ədədlər düşünürəm. Yəni bu dairəyə K-nı vuranda axırı 0 olsun. Məsələn 2 5. Bura 2 qoysaq, bura 5 qoysaq, bura 5 qoysaq. Onda 2 də 5-in 10 eləyər 1 yatda. Onda bu məcbur 1 olar ki, bu məcbur 1 olar ki, bu səndə neçə olsun? 2 dəfə 15, 30 olsun.
Yo, tuz gelmedi ya. Bir yatta var. Bu dimel alınmadı. 2-5 kıymetinde yergin ki. Sen de burada 3 ol, 3 olabilmez olsun. 3 neyse buranda elemir. 4 olsa kanun kıymeti o da elemiydi. 5 olsa 2 olabilir. 5 olsa 2 olabilir. Yani 11 yatta. Şimdi en burada sende 5'i neyse vurup 4 elemeldi. Bu da böyle bir şey de mümkündür. 6'da da ümmiyette olmaz. 7'de de 8'de de 9'da da. Başka bizde burada ne olabilir? 5 ile mesela 4 olabilir. Dört içinden de 5 olmaz da. Başka ne yapabiliriz biz burada? Variyattan bakalım. En tutak ki 5'ymiş. En 5'im ise burada kaosta 2 olabilmez. Demek en 5 versiyası gitti şimdi ait. En 4 olsa eğer. En 4 olsa eğer. Gelmez bur. K en azından 1 olsa. K 1 olsa. Bu da mecbur 0 olmalıdır. Onda düzine gelir burada. K'da 1 olabilmez. K burada mecbur gele. Yani K burada görev 1 olabilir. 2 olsa 2 olsa 20 neyse seyir bu. M gelemez bu 1 olsun. M gele 1 olsun. Burada mecbur 0 olsun ki bunu 20 düşsün bura. 20 bura düşsün. Düzdü mü? Onda L de burada önemli kalmır burada. L olsun da 50 soruşmuş. Eğer burada M bir kabul edelim. Şimdi M2 kabul edersen. Üzdüm. L2 kabul edersen. K burada neyse olacak? 1 olabilir. Çünkü burada 1 olsa. Burada 1 olsa 10 neyse olmaz. Sen burada K'ya mecbur 3 desen. 6 eleyecek. 60 neyse eleyecek. Yani en yaksı M'in 1 kıymeti. K'nın 2 kıymeti değil ki. Burada 0 koysa tutar ki. Aslında desem bunun önemi yoktu diyesen. Burada diyesen de 20. K'da düzde 2 ne olacaktı. Yani M'in burada bence kıymeti ancak 1'dir. 1 kıymeti real görünür de burada. 138. 138'de bizde demek. M'den 8 çıkıp 6 yazıpsa M'in kıymeti burada 4 imiş ki 14'ten 8 çıkandı. M'in kıymeti 4. Hatta buradan görünür ki M'in kıymeti 4 olsa veya 4'ü 2'ye vursak ahırı 8 eder. Burada yazıblar ahırı 8 olan bir şey. Onda M'in kıymeti 4. M'in kıymetinin 4 olduğunu taptık. M'in kıymetinin 4 olduğunu taptık. Ve elden de fikir verin. Elden de 4 çıkıp 9 düşüp. El de bizde 3. Niye? Çünkü 13'ten 4 çıkandı. Aha. Sonra sen de burada er fikir verin. Er de burada 7'di. Onsa M'i soruşuyor. M bizde 4 idi. Tapmayacağım. Hamısını taparım sadece. M'i soruşuyordu bizden. O da 4'tü. 139. Bir aynen B ise sıfırdan farklı adetlerdir. Bizden talep olunur A'nı tapmak. 139'da A'nı tapmak için biz bilirik ki bura 5'tir. 8'den 5 çıkıp 3 olup aha onu bildik. Onu da bilirdi. 7'ini 5'e vuran da ahırı 5 edir. Ve biz burada neyi biliriz? Buranın 1 olduğunu biliriz ki 1'den 1 çıkıp 0 düşüp. Bir de 7'nin neye vuran da böyle bir şey alınabilir. Yani 1'den 3 rakamla alınlar. 1'den başlayar. Yani ki 35 olar. Yok 35 olsa çok olar. 15 olar. 35. 7'de 5. 35. 3 yatta. 7'de 1. 3. 10. Burası oldu 0. Düzdü mü? Burası 0 olandan sonra. Burası 0 olandan sonra. Galık'ta 3 var. Yani 7'de 15 o da galık 3. Edir bizde 108. A olduğu 0. Ama bize diyor ki A 0'dan farklı bir adettir. Özü diyor şartta. Yani bunu istemir bizden aslında. Onda bura 1.
Buraya eğer 5'tirsə, beynin qiyməti axı mən 1 demişdim. Beynin qiyməti 2 deyirəm. 7 dəfə 5-in 35, 3 yadda. 7 dəfə 2-in 14, 3, 17 oldu bu dəfə. Düzdürmü? Deməli, A-nın qiyməti burada 7 imiş. Çünki 7-dən 7 çıxıb, bura 0-lar düşüb də. A-nın qiyməti də 7-dir. Yəni, A-nın mümkün qiymətləri var burada. Bu, bizdən tələb olur ki, 0-dan fərqli bir qiymətini tap. Mən 0 tapmışdım, düz idi. Amma 0-dan fərqli soruşturduğu üçün 7 qiyməti ödədi bunu. 140. Biz bilirik ki, burada N-in 0-ı almaq üçün, hətta buradan R-də taparam mən. R-dən 0 çıxıb 6 yazıbsa, N-in qiyməti 6. Sonra, bir də N-in 0-ı almaq üçün, N-in 0-ı almaq üçün, axırı 0 olması üçün, bu M-i 5-ə vurub. Deməli, bu M-in yerində elə bir şey idi ki, M-in yerində. M-in yerində elə bir şey idi ki, 5-ə vurub axırı 0 olsun. Məsələn, 2. 2-ni qoysaq, M-lərin yerinə 2 qoyuram. M-lərin yerinə 2 qoysam əgər. M-lərin yerinə 2 qoysam, düz gəlir. Bir də 2-dən nəyi çıxanda nə il? Dad 1 olar da, N-də 1 olar ki, 2-dən 1 çıxanda 1 olsun. Düz də gəlir. Aha. Onda səndə burada KL-də nə olar? Fikir verim, KL-dən 22 çıxıb 12 düşüb aşağı. Yəni ki, bu onda belə çıxır ki, 4, 34 imiş də belə çıxır ki. 34-dən 22 çıxanda sənə verir 12. Aha. Məndən istəyir K ilə N-in cəmini. Yəni 3 üstdən gəlsin 4, bizdə eləyəcək 7. Yəni Y variantı. Yəni, məncə hamısını ödədi. 141. 141-də bizdə K-nın qiymətini görürəm buradan. Yəni, K-dan nə çıxıb? 0 çıxıb, 5 yələ yazıbsa, K-nın qiyməti 5-dir. K-ları 5 yazıram. K-ları 5 yazandan sonra məndən M-i soruşmur. 55-dən nə çıxanda 11 eləyər? 44 çıxanda 11 eləyər. M-də 4. Yəni, bu qədər sadə. 142. 142-də bizdə fikir verin. Bu 301-i almaq üçün, 301-i almaq üçün. Hətta mən buranı da açaram, 24 üstünə gələrəm. Hətta 301-i 7-yə bölüb bu 2 dənə nöqtəni də açaram. Hər ikisini açaram ki, mənə kömək eləsin. Deməli, 301-i 7-yə böləndə bizdə edəcək 4 dəfə. 28, 2, 21-də də 3 dəfə. Bura 43-miş. Bura 43-mişsə, hətta buranı da açım. 24-dən 301-in cəmi 325. Bura 325 imiş. Düzdür mü? Onda M buradan 5-dir. N. Və 43-ü deməli 5-ə vuranda bizdə deyir 15. 1 yadda. 20 o da 1, 21. Düzdür mü? İndi yuxarının qiyməti də bizdə deməli 200. 4, 7. 247 imiş ki, 247-dən 215 çıxanda 32 düşüb aşağı. So, KLM bizdə deməli 2-dir. 4-dür, 7-dir. N də buradan fikir verin, nəyin üstünə qalır? 5 düşüb aşağı. Deməli, N də 5-dir. N də 5-dir. Deməli, bizdə eləyir neçə? 6, 13, 18. A variantı. Eləyir 18. 143. 143-də demək. 143-də mən nə görürəm? Buranın qiyməti 8-dir. Niyə? Çünki niyə? Burası 12-dən 8 çıxanda aşağı bu 4 düşüb də. Deməli, oranın qiyməti 8-dir. Oranın qiyməti 8-dirsə bu ədəd 28-dir. 28-i 7-yə vur, K-nı 7-yə vurub 28 yazıb da ora. K deməli 4-dür. K-nın qiyməti 4. Bütün variantlar 4-dür onsuz da. Aha. Bura 28-dirsə, neçədən 28 çıxanda 4 düşüb aşağı? 32-dən. Bura 3-dür. Bilmirəm, niyə kömək elədi, amma yazdım. Sonra səndə bura 4 alınıb, düzdür mü? İndi 7-ni nəyəsə vurub, 1 qalıq qalıb da. 1 qalıq qalıb. Burada əgər 4 olsa, 4 olsa, bizdə 4-dən 7-yə vuran nə var? 1,49 var. O çox olacaq. 1 gəndə 50 edəcək. Deməli, 42-dir. Burada 3 imiş. Yəni, bu 6 imiş. Bu 6 olanda 6-ın 7-dən 42. Burada deməli 43 imiş. 43-dən 42 çıxanda 41. Deməli, nə imiş ədəd?
Ədəd 46 ədədiymiş. Yəni D variantı. 144. 144-də bizdə demək A-nın qiymətini gördüm deyəsən. Nədən 2 çıxanda 9 eləyər 1-dən? Yəni 11-dən də. 11 olması üçün bu buna bir yadda verir. Deməli D-nin qiyməti burada 7. D-nin qiyməti 7-dir ki, 8 buna bir yadda verir. Belə bir ki 81-dən 72 çıxanda 9 eləyər də. Məsələn. Ödəyir. İndi. Əgər mən C-ni tapmalı olsam 72-ni 3-ə bölərəm. Neçə eləyər? 24. Deməli C4-dür. Burada da 4-dür deməli. İndi 4-ü nəyə vuranda? 4-ü 24-ə vuranda. Bura yazıb 90 neçəsə. 90 neçə? 96. Çünki 4-ü 24-ə vuranda 96. B-nin qiyməti neçədir? 6. Y variantı. 145. 145-də M-in qiyməti görəsən 1-dirmi? Yəqin ki, 1 yadda verib. Başqa nə bilirəm mən burada? Burada E-ni, 1 E ədədini E-yə vurub 110 neçə salıb burada? Oradan yola çıxsaq nə verər? Ümumiyyətlə, M burada 1 ola bilməz. Yəni ki, belə düşünsək, 1-dən 1-i çıxıb, bura 0 düşübsə, M burada olsa 1 ola bilməz. Niyə? Çünki burada M 1 olsa, biri E 1 ədədinə vurub, burada LK yox, LE fasalını bir şey yazardılar. Axırı E olardı. Onda M burada 2 ola bilər. M burada 2-dir. 2-dən də bu 7-ni çıxa bilməyib. Yəni, daha doğrusu T-ni. 2-dən T-ni çıxa bilməyib. T burada 2-dən böyük bir şeydir. 2-dən 1 yadda verib, ondan sonra 1-dən 1-i çıxıb, 0 düşüb aşağı. Deməli, T burada 2-dən böyük bir şeydir. Bu heç. M2-dir. Bir də hələ ki, bunları hələ ki, bilirəm. M2-dir. 122. İndi E-ni E-yə vuranda burada E-nin qiyməti deməli 90. Yəqin ki, E-nin qiyməti burada 9 ola bilməz. 110 neçəsə olması üçün E-nin qiyməti burada görək nə ola bilər. 5 olsa E-nin qiyməti. 5 də 5, 25, 2 yadda. 5, 75 el falan yer. 5-dən çoxdur. 6 olsa 36, 3 yadda 90 neçəsə. 7 olsa E-nin qiyməti. 7 və 7, 49. 4 yadda. 7 və 1, 4, 11 ödədi. Deməli 7-ymiş. Onsuz da böyük bir şeymiş də bizdə. 7 ödədi. 7 ödəyirsə, LK-nı tapmaq üçün LK bizdə onsuz da lazım deyil. Yox, lazım deyil. Deməli, T burada 9 olandan sonra K lazımdır da bizə. 2 də 17-nin sənə 34 verir. Bura 34 demiş. K da 4 demiş. K 4, E 7, M də bizdən əvvəldən demişdi ki, 2. 9, 4, 13. Y variantı. 145. 145-də demək, E-nin buradan 9 olduğunu gördüm. Çünki 12-dən 9 çıxanda 3 düşüb aşağı. Aha. 12-dən 9 qanda 3 düşüb aşağı. Sonra burada nə edə bilərik biz? Başqa nə edə bilərik burada? M-i S-ə vurub 30 neçə salıb burada. Özdə axırı da M eləyib. Bu 5-i 7-yə vuranda ola bilər də. Bura 5 olsa, bura 7 olsa, 5-i 7-yə vuranda axırı 5 eləyər, özdə 35 eləyər. 30 neçə ilə başlayar. Yəni S-in qiyməti onsuz da burada böyük olmalıdır da, nisbətən. Əgər 5 vermişəmsə M-ə. 4 versəydim necə olardı? Gələ 6 olaraq 24-ü 30 neçə sıçıq yeyib çatmır. Deməli 5-dən 7 düzgün seçimdələk. S burada 7 olsa, 7-ni 7-yə vuranda, birincidən də 7-ni S-yəsə vuranda, 49 olmalıdır, Y-in qiyməti 4. 49 olmalısa, M-in qiyməti 5. 52-dən 49 çıxanda 3 eləyər. So, M-in qiyməti 5, üstə gəl, Y-in qiyməti 4, üstə gəl,
S-in qiyməti 7, üstə gəl. E qalıb, E-nən birinci tapmışdıq 9. Deməli, bura 9, bura 9, 18, o da 7, 25. Y variantı. 147. Bizdən tələb olunur ki, minimum S, bir də maksimum S. Düzdür mü? Minimum S ilə maksimum S. Baxın, burada heç bunları həll eləmədən. S-i S-ə vursaq. S-i S-ə vursaq. Təbii ki, burada ES yazdığı üçün 1 ola bilməz. Yəni, 1-i 1-ə vuranda 1 eləyər, sonu. Eyni olar. Bir də 5-i 5-ə vuranda, bir də 6-ın 6-a yollandı. S buradan 1 deyil. S buradan bərabər 1 deyil. S burada ya 5-dir, ya 6-dır da. Yəni, S-i S-ə vurub, sonu burada S olmasın, ya 5-dir, ya 6. Deməli, minimum qiyməti 5-dir, maksimum qiyməti 6-dır. 5-in 6-ın cəmi səndə 11. Yəni, burada hərfləri açmağa ehtiyac qalmadı. 148. 148-də biz B-nin buradan 7 olduğunu görə bilərik. B-ləri 7 yazıram. Çünki 79-dan 77 çıxanda 2 eləyir. Və başqa nə eləyə bilərik biz burada? Hə, 77-ni almaq üçün 7-ni DD ədədinə vurub 77 alıb. Deməli, DD ədədi 11 olmalıdır ki, 11-i 7-yə vuranda 77 olsun da. D birdir. Yəni, D-ləri bir tapdıq. D-ləri bir tapandan sonra 11 ilə 7-nin cəmi la burada bir yazaq. Yəni 11 ilə 7-nin cəmi 18. C-nin də 8 olduğunu gördük burada. İndi 18 yazdıq. Və biz burada nəyi bilirik sonra? A-nı 11-ə vurub bura A yazıbsa, A-nın qiyməti 2 olsa, 2-ni 11-ə vuranda 22 eləyir. Ödəyər. Deməli, bu yuxarı qalxıbsa aşağı, nədən AB ədədindən 22 çıxıb aşağı 1 düşübsə, bura deməli 23 imiş ki, 23-dən 22 düşəndə qalıq 1 eləyir. B də 3. Deməli, A2 üstə gəlsin, B3 üstə gəlsin, C də bizdə 8-dir. Yəni 13. Düz yazdım, görürsən. Neyi səhv yazdım, görürsən. Dəqiq, dəqiq. Neyi səhv yazdım ki? 11-i vuranda 217-yə üstündə də qalığı gələndə görürsən 2389 edir. 11-i vuranda 217-yə bizə edir 217. Üstünə gəlsin 217. Bizə edir 7, 8, 3 və 2. 2387 qalıq da var. 2389. Burada 2389 yazmışam. 13 edir də bunun cavabı. ABS-ni topla deyir. Baxar sizdə də. 148-də siz də baxarsınız. Görün, mən necə verim. Ola bilər bir ki, yorğunam. ABS-nin cəmi 13 elədi məndə. Yoxdur cavablarda. 149. 149-da bizdə demək İndi M-in qiyməti burada bilmirəm də. Hələ ki, heç nə bilmirəm burada. 1-10 bilirəm ki, E-ni 1-E-yə vurub, bura 100 neçəsə yazıb yenə. Nələ ki, bilinmir ki, bu E nədir? 100 neçə yazıbsa, burada E-nin qiyməti böyük ehtimal ki, yəni ki, burada neçə ola bilər ki, ən çox 5-dən çox bir şey olmalıdır. Bayaq kimi 7 bir şey olmalıdır burada da. 8 olsa nə verir? 8 olsa 64 edir. Ayso, 8 olsa 64 edir. 6 yadda 8, o da 6, 14. M-lər 4 oldu, düz oldu. 147-dən də 144 çıxanda 3 olur. Y-də 3. Y-i 3 tapdıq. Üstə gəlsin. E-də bizdə 8 tapdıq. 8-də və 3, 11 bizdə. Buradan biz bilirik ki, yenə 150-də. AB-ni AB-yə böləndə 1 dəfə düşür. Sonra A gəlir aşağı. A bölünmədi üçün birdən 0 atırıq bura. B gəlir aşağı.
AB-ni AB-yə böləndə 1 dəfə. Sonra A gəlir aşağı, bölünmür. Yəni A bərabər olur bu qalığa 3-ə. B də bərabər olur 101-ə. Yəni 101 üstdən gəlsin qalıq, yəni 3, 104 cavab. A variantı. Minimum K-nı soruşur. Minimum K-nı tapmaq üçün, minimum K burdadır da, buranın minimum olması üçün biz bilirik ki, burada 12 kiçikdir L-dən. L burada 12-dən böyükdür. Bu şərti bilirik. Deməli, buradan L-i ən kiçik götürsək 13 elə, L bərabərdir 13 desək. Elə K-nın minimum qiymətini tapmış olarıq. Yəni, L-i 13 deyirəm. 13 demək üçün 13-i 25-ə vurmaq lazımdır. Vuraq bir qıraqdan 25, vurulsun 13. 75, 25. Biz eləyir, deməli, 5. 12, 1 yadda 3. 325. Və qalıq da 12 var, ha. 325 və qalıq da 12. Biz eləyir, 7. 3, 337. Yəni, nə? Y variantı. Bu da elə də Y variantı. 151-ci sual. 152. 152 də bizdə 600 neçənisə 2 rəqəmlərdə də bölüb 550 neçə salıb. Burada indi görək də. Qalıq da heç nə eləməyib. Aha. Qalıq da heç bir şey eləməyib. Görək nə edə bilərik. Yəni burada bu K-li 5-ə vuranda, K-li 5-ə vuranda 60 neçə salınması üçün səndə burada 'nın qiyməti 1 olar da. Yəni 'nın qiyməti 2 olsa, fikir verin. 'nın qiyməti 2 olsa, elə 50-ni elə lap 20 olsa ora. 50-ni 51-i 20-yə vuranda görün neçə eləyir. 51-i 20-yə vuranda çox eləyir. Deməli K burada 1-dir. Yəni K burada 1-dir ki, bura 5 düşdün. 50-ni 5 neçəsə. Aha. K 1 olandan sonra K da burada 1-dir. İndi 61 də düzdür mü? 61 L burada neçə olar bəs? Yəni L-i 1-ə vurub axırıb L eləyibsə indi bilinmir də burada L. İki olsa bura 0 düşər də. Aha. 5 də 12-ni səndə burada edəcək 60. 5 yazmışdım mən. 60. Düzdürmü? Bura 1 düşəcək. 0 gələcək. 10-un içində də. Yox. 10-un içində də 12 axıb. Düz gəlməyəcək. Yox. A, elin yerində 2 qoymuşam. Bura 2 qoysaq. Deməli, elin yerində 2 qoysaq. Bura düşəcək 60. 1 çıxanda 1. 2 gələndə bunun yanına 12. 12 olanda səndə neçə olacaq? 12-12-də 12 bir dəfə düşəcək. Aha. Deməli, K bizdə 1. L də bizdə 2 şərdində budadır. 1 üstə gəlir 2, 3. Yəni, 12-nə 50-yə vuranda elə 600 eləyir. 1 də 12-yə vuranda üstündə 612 eləyir. Ödüyür hamısı. Sonra 153 çubuqlu bölmə. 2 dənə çubuqlu bölməmiz var. Qalığı 4 verib bizə. Belə çıxırıq. Yoxsa yox. Yəni burada 0-ı fikir edin. Bunu axırına vuranda, dairəyə vuranda. Onsuz da 0-ı nəyə vurasında axırı 0 eləyər. Həmin o qalığı da 4-ü üstünə gələndə bu kvadratın buradan 4 olduğunu deyə bilərik məncə. Kvadrat əgər 4-dürsə, fəsədə onda, kvadrat 4-dürsə 4-ü 5-ə vuraram 20, üstünə 3 gələrəm 23 olar. Yəni mənə istəyir ki, ulduzu 2-ni, dairəni istəyir ki, 3-ü. 2-nə 3-ün cəmdə mənə 5 verər. B variant. Yəqin ki, bunu soruşur. 154. 154-də biz bilirik ki, K0, L, M ədədi buradadır, həmin ədəddir. Və bu ədəd 1, 2, 3, 4. 4 dənə X, Y, Z ədədinə bərabərdir.
Onda menden de onsta x y z'in hasilini soruşur. Yani on tap madem onsta. Onda x y z 4 tane. Bakın burada yazarım 4 vurulsun. X y z ədədi. Bu ədəddir ya. Y z ədədi. Bərabərdir. Altını vurmaq lazımdır 342. Üstünə qalığı gəlmək lazımdır. Altını vurmaq lazımdır 342-yə. Üstünə qalığı gəlmək lazımdır 4-ü. 4. Bərabər. Bərabərdir. Deməli, 6-nı 342-yə vuranda, üstünə də 4-ü gələndə. Görə nə edirəm? 6, 342, 342, vurulsun 6. Demək, bizdə 12, 1 yadda, 20, 4 o da 1, 25, 2 yadda, 18, 2052. O da qalıq 4 var, 2056. 2056 elədi. Bunun nəticəsi elədi 2056. 2056-nı da 4-ə bölsək, x, y, z ədədini fikir verin. Buradan taparıq özünü. X, y, z də buradan bərabərdir. X, y, z də buradan bərabərdir nəyə? 2056-nı 4-ə böləndə deməli 20-nin içində 5 dəfə. 4, 5-in içində 1 dəfə. 15, 14. 5, 14 ədədidir. X, y, z ədədidir. Məndən istəyir ki, bunların hasilini tap. Yəni 5 vurulsun 1, vurulsun 4. Bu deyirsən də neçə? 20. Yəni D variantı. Bu dərəcədə bizdə D variantı 154-cü sualdır. Sonra biz baxaq 155-ə. 155-də görək nə edə bilərik. 4-dən məsələn N-i tapa bilərik. 4-dən 2 çıxan neçə edir? 2 eləyir. Bura 22 imiş. N-ləri yenə 2 yazıram. Aha. R-in buradan 12-dən 6 çıxanda 6 olduğunu görürəm. Düzdürmü? 64-dən nə çıxanda 22 eləyər? 42 çıxanda. M-in 4 olduğunu görürəm. M 4-dür. N 2-dir. Sonra məndən istəyir T-nə. T-ni istəyir. Burada deməli 42-ni nəyə vurubsa 126 alıbsa bu T-dir. T-ni 42-yə vuranda 126 alıb da. Bu da səndə eləyirsən də 3. T-nin qiyməti 3 olduğunu görürəm. 3-ü 42-yə vuranda 126 eləyir. Və H lazımdır bizə. H da ki bizdə deməli 42 olmalıdır. H da deməli 1 imiş ki 1-i 42-yə vuranda bura baxın 42 düşüb. So, T bizdə 3. Üstə gəl. N bizdə ən birinci tapdıq 2. Üstə gəl H da 1. 6. Yəni B variantı. 156. 156-da biz bilirik ki B-nin qiyməti 120-dirsə 120-ni 4-ə bölüb B-nin qiymətini tapa bilərik. B-nin qiyməti 5 imiş. Yəni 5-i 24-ə vuranda 120 eləyir. B 5-dir. B-ni 5 tapandan sonra K ilə biz bilirik ki bax, lap A-nı tapa bilərəm. 24-ü nəyə vuranda bura 72 yazıblar? 3-ə vuranda da. A da 3. K ilə tapmaq üçün 72 ilə baxın. K nədən 72 çıxanda 12 eləyər? 84-dən. So, K bizdə 8. L 4. Üstə gəl A 3. B də 5. 8, 8, 16, da 4, 20. Yəni A variantı. 157. 157-də bizə 10 neçəni bölüb B-yə 4 alıb, qalıq 1. Və bizdən C-ni soruşur, düzdürmü? C-ni tapmaq üçün biz birinci B-ni tapaq, sonra C-ni tapaq da. Belə çıxır ki. Yəni burada B-yə şərti ödənən bir şey olmalıdır. Yəni 1B ədədini bunu belə yaza bilərik. Fikrimi bunu belə də yaza bilərik. 10B-dirsə bu, 1B ədədidirsə. Bunun üstünə 10 üstə gəlsin B yazsa, 10 üstə gəlsin B yazsaq. Bərabərdir. Bunu buna vurub üstünə qalığı gəlməli idi. Yəni 4B üstə gəlsin 1 qalıq. Buradan təhlil eləyib B-ni tapa bilərik. Həll eləsək, B-ləri bir tərəfə yığsam 3B bərabərdir. 1-i keçsəm bu tərəfə 9-a. B də buradan görürəm ki 3-dür. So, B-nin 3 qiymətini bura yazsam C-ni taparam. 3 dəfə 4-ün üstünə qalığı 2-ni gəlməli. Yəni eləyir 14. Yəni C-nin qiyməti neçə imiş? 14 imiş. 58. Məndən x-i soruşur. Deyir ki, qalıqsız bölünür. Mən də bilirəm ki, əgər KLM-i KLM-ə bölsəm, bir dəfə düşər. Bura düşdü 1. Sonra mən K-nı KLM-ə bölmədiyim üçün 0 atdım. L gətirdim yanına. K-li KLM-ə bölmədiyim üçün bir dənə 0 atdım. M-i gətirdim yanına. Gördüm ha, KLM KLM-ə bölünür. Düşür bir dəfə.
Yani x'in kıymeti ne oldu? Min 1. Bu da arada da c variantında. 159. 159'da ben eğer a'nı soruşursa benden, mecbur c'ni birinci tapıp, buradan c'ni tapıp, b'ni tapıp sonra a'nı buradan tapabilirim. Düz mü? Onda c'ye buradan kıymet veririm. Tutak ki c'ye indi burada kıymet ele vermeliyim ki bu 2'den böyük kıymet olmalıdır. Yani c'nin kıymeti burada en bazı 3. 3 verim. 3'de böyük 9, o da 2, 11. B'nin kıymeti 11. B'nin kıymeti 11 olduğu da altta bu 11'in 66, o da 4. 70. A 70'ti. A 70'ti ise 70'i 18'e bölsek qalığı soruşur. 70'in içinde 18 deməli 4 dəfə yox, 3 dəfə düşer. 54. 54. 70'de 14 çıxan, 54 çıxanda da sende 16 eləyər də qalıq. Eləyərsən də Y variantı. 160. 160 yenə. Bizə burada A plus B'nin 35'e bölünməsini istəyirəm. Demək. Neyini yapabiliriz biz burada? İkinciden vereyim mi görürsen kıymet? C'ye buradan 1 versek tutaq ki. C'ye 1 versek. Yok, C'ye 1 veremiyorum ben. C 2'den böyük 3 verməliyəm. C burada 2'den böyük deyə fikir verin. Bundan yenə dəyişə bilər. C burada olsa 5, burada olsa görürəm həqiqətən də qalıqdan böyük olmalıdır. 3. C burada 3'dür. Ən balacası. 3 versəm 15, 17 bura düşəcək. 17-nin isə 5 həqiqətən də 3 dəfə qalıq 2. B 17 olsa, B 17 olsa. A'nın qiyməti də bizdə deməli 17 dəfə 6 42 4 102 105. A'nın qiyməti 105. A'nın qiyməti 105 olsa üstə gəlsin. B'nin kıymeti dedi 17'dir. Eləcək bizdə neçə? 122. 122'nin de 35'e böləndə 3 dəfə düşer mi? C'ye 3 demiş ya. Bu deyir ki C'ye beraber. Nə tamam qismət. 3'e vursam 5'e sende 15 bir yatdı 9. 105. 105. Sende de qalıq neçə olacaq? 17 olacaq. Yani 122'den de 15, təzdən 105'i çıxanır 17 qalıq verəcək. Qalıqımız 17'ymiş. 161. 161'de ise mən A'nın D'ye bölünmesini soruşurdu. A lazım dedi mənə. Mənə A lazımdı. A'nı D ile ifade eləmək için D'ye burada 1 versək C buradan olacaq 4 dəfə 1 4 olacaq. C buradan 4 olsa eğer 4 dəfə 2 B 8 olacaq. B buradan 8 olsa A da olacaq 24 olacaq, 22 olacaq. A da. -26 daha doğrusu. 22, 24, 32, 26. A da olacak 26. 26'nı da 1'e bölündü. Axı 24 eləmir. 26'nı özü eləyir. Onda biz burada gəlin belə bir şey eləyək. Buradan C bərabərdir 4D'ye. Bu bilir de biz. 4D'ye vurup üstüne qalığı yarım 0'dır. Və B bərabərdir. İkincidən B bərabərdir. 2C üstüne gəl 1'e. 2C üstüne gəlsin 1'e. Birinciden de A bərabərdir. A bərabərdir. 3B plus 2. 3B üstüne gelsin 2'ye. 3B üstüne gelsin 2'ye. Ve bunları bir yerine koyuyorum indi. B burada neye bərabərdir? Bu B'nin yerine B'de. C'nin yerine koyuyorum 4'de. Onda olur ki belə bir şey. B bərabərdir. 2 vurulsun 4'de. Yani 8'de. Üstüne gelsin özündeki bu 1. Üstüne gelsin 1. B bərabərdir 8'de plus 1. Bu B'nin qiymətini aparıb burada yerine koyuyorum. A'da yazmıştım. 3B plus 2 orada. A bərabərdir. 3 vurulsun. B'nin kıymeti 8D. Üstüne gelsin 1. Özünde de 2 var. Üstüne gelsin 2. Bunu hallelesi A'nın buradan 24D.
24'te üste gelmesin. 3'te ve 1, 3. O da 2 var. 5. 24'te plus 5 şeklinde olduğunu görerek. A 24'te plus 5'tir. A 24'de üstten gelsin 5 şeklindedirse bunun D'ye bölünmesinden hakikaten de 24 D'ni D'ye bölende 24 tam düşür. Üstten gelsin 5 hissesi de qalıq olur. Üstte gel 5 qalıqsa bizde cevap olursa Y variantı. Given cevapları görək. Bizde Y variantı 5'in olduğunu verib. Yani qalıq 5'miş. Sonra bizden 162'de soruşur ki K'nı tap. Yine 162 tipinden elədik biz. Deyir ki bize K'nı tap. Düzdür mü? AB'nin AB'ye bölündüğünü biz bilirik. AB'ni AB'ye bölende 1 de bölüşür. Sonra A gelir aşağı. Buradaki A bölünmür. B gelir bunun yanına. Bölünmediği için burada 0 atıram. B gelir bunun yanına AB. Bu AB'de AB'ye bölündüğü için 1 attım. Sonra bu A gelir aşağı. AB'ye bölünmediği için bir tane 0 atıram yanına. Bir tane de yanına 0 attım. B'ni getirdim yanına. AB de AB'ye bölündüğü için vesselam. Burada 1 attım. Yani K neticede ne oldu? 1, 0, 1, 0, 1. Yani 10.101. 10.101 de bizde arada da Y variantında verilip. 163. 163'te bizde minimum S üstte gel B'ni soruşur. Yani burada S ile B'nin kıymetleri kiçik olmalı da belə çıxırıq. Onda S'nin burada en kiçik kıymeti 10'da 6'dır. Yani S burada 10'da 5 olamaz, 4 olamaz. S burada 6'dır. S burada 6'dırsa B'nin en kiçik kıymeti nədir? Bir hesablayaq görə fərqli bir şey olsun. Görək də 6 ve 2'nin 12, o da 5, 17 oldu D'nin kıymeti. İndi B'nin kıymeti 2 götürsək burada. 2 de 5, A'nın kıymeti 11 olacaq. O deyəcək də. B'nin kıymeti 2 imiş ən balaca, D'nin kıymeti 6 imiş. 6'dan 2'nin cəmi zəni 8 verir. A variantı. Yüz altmış dörtte göre neyi eləyə bilərik? Deməli dördü A'ya vurup üstüne de bu üçü gəlib belə A eləyib. O A'nın hansı qiymətinə baş verə bilər? Elə variantları qoyaq yerine. 5 məsələsi olsa 4 dəfə 5 20. O da qalıq 3 23 olmadı. Deməli 5 deyilmiş. 6 olsa A'nın yerində. 6 ve 4, 24 o da 3, 27. Bərabər olmadı axı. Buradakı A 7 oldu. Deməli 7 de deyilmiş. 6 de deyilmiş. 7 olsa A'nın yerində. 28 o da 3, 31. A bir dəfə 1 oldu, bir dəfə 7 oldu. Deməli bu da 7 de deyil. 8 olsa 4 dəfə 8, 32 o da 3, 35. 5 ile 8 oldu, bu da deyil. 9 olsa 4 dəfə 9'un 36, 3 yatda. Daha doğrusu 4 dəfə 9'un 36. O da 3. 39. Ödədi. Deməli A burada neymiş? 9 imiş. A 9 olsa. G de burada yəqin ki istənilən bir ədəd olub. Ona göre böyle bir şey olub. Yəqin ki. İndi burada məsələn G'ye məsələn 1 versəm. Görmədiyir mü? Bir dəfə 19. A ədədi bunda bir dəfə düşür. Yox, bir dəfə ödəmir axı. Sən burada G'ye deməli elə bir şey verməlisən ki bu 90 neçəsi olub? Eşitat, məsələn 8 versək G'ye. 98 neçəsi 9 bir dəfə. 89 bura yazsam. 8'den 9 sıxmıram 7 olur. 79'un içində 89 4 dəfə olmur axı. A'nın 9 qiymətində G neçə olar bəs? Yəni burada 10'u neyse 9 neçəsi eləməlidir. Bu aslında G'nin 8 kıymetidir bence. Göreye bakaq 89'u vurak hala 14'e. Maraqsını tapır ama G'nin sadece A'nın burada 9 olduğunu bilirik bence. Sadece bunu tapaq göre hakikaten G 8'dir burada yoksa. Deməli
36 3 yatta 32 35. Burada 89 14. Yok. Yəqin ki C'nin qiyməti burada 7'ymiş. 79 çıxsam. Neçədə 79 imiş. Səndə burada neçə eləyir? 17'dən 8. 189'da da səndə 4 dəfə düşmür. Yox. 7 də deyilmiş heç. 6 olsa bəs C'nin qiyməti. C'nin qiyməti 6 olsa. Yenə bir dəfə. 69. 15. 16'dan bir 7. 8, 27, 208, 279'da bəs. 3 abi ödər. C'nin qiyməti 6'ymış. Maraqsız baxdım. A'nın qiyməti 9 ödür. 165. Maksimum 50 soruşur. Ən böyük elin qiyməti neçə olar? Ən böyük elin qiyməti. Demək, əgər burada 4K ədədirsə, bu neçə ola bilər? Yəni, 40 neçədir bu? 40 neçədirsə burada... Elin qiyməti burada ən çox 6 ola bilər düşünürəm də. Bir yatda gəlib burada 7 düşsün. Yəni burada elin qiyməti fikir verin. 4 ilə 5 deyil onsuz da. Maks böyüyü soruşur. Elin qiyməti 6 olsa. Bu K'nı nəyəsə vurub 7'ini gəlib üstünə. Yəni burada K onda belə çıxır ki el 6 olsa. El 6 olsa. K belə çıxır ki nəyəsə vurmalıdır K'nı. Üstündən bu 7'ini gəlməlidir. 6 eləsin. Deməli, bunun axırı 9 imiş. Burada nəsə çatışmır, məncə. Bu nisbəti verməyib. Bu natamam qisməti məncə verməyib. Bilmirəm ki. 4K'nı ümumiyyətlə 4K'ya böləndə fikir verin. Onu biz özümüz tapa bilərik. 4K'nı 4K'ya böləndə bura 1 düşür. Sonra bura eləyirsən də 4K. Sonra 5 gəlir aşağı bölünmədiyi üçün 0 atırsan bura. Aşağı düşür, məsəl üçün 50, 6. 6 yazmışam da elə ki, elə. 6, sən burada K'nı elə bir şey yapmazsan 9 olsun. Bu da hər halda K'nın 7 qiymətində. Burada 7 düşməlidir ki, 7 və 7-dən. Daha doğrusu, K'nın yenə 49 olmalıdır ki, burada 1 düşsün. 1. K'nın yeni 9 olmalıdır. Bura 1 düşsün ki 49 yazasam bunun altına. 56'dan da 49 çıxanda 7 qalıq bura düşsün. 6 ödüyür. Elin yeni 6 olduqda. Və. İndi görə 7 ödüyür yoxsa yox. Elin yeni 7 olsa. Axı bura 57 olacaq sonra 57. 57'dən də 40 neçəni çıxanda? Məsələn 49'u çıxanda elə. 49'u çıxanda məsələn. Sənə verməz haqq qalıq 7. Qalıq 8 verəcək. Qalıq sonra bundan böyük olacaq. Deməli, burada elə elin yerində 6 imiş. Va, bir də deyək. Elin yerində 6 olacaq, ən böyük. 6 olsa, bura eləcək 56. Onsuz da 4 qanı bölmüşəm, bura 1 0 atmışam, o heç. 56-nı burada indi neçəyə, 40 neçəyə bölməliyəm? 49-a bölməliyəm ki, qalıq da 7 olsun da. Burada 1 düşsün. 56-dan 49 çıxanda 6 alda. Qalıq burada 7 verəcək. Elin ən böyük qiyməti 6 imiş. 166. 166-da biz... Onsuz da bilirik ki, 7-ni 5-ə vurub, axırı 5 eləyib, üstünə 3 gəlib, 8 yazıb bura. Düşünərəm ki, bu 100 neçədirsə, 100 neçədirsə. Elə buradan B-yə 1 verərəm mən. Ən böyük onsuz da ola bilməz də, burada onsuz da. 1-dən 1-2 olar da, bunlardan 1 olacaq. 1 olsa 15-i 7-yə vuranda 105, o da 3, 108. Bura 105 düşür. 105 düşürsə... A'nın qiyməti buradan 0 olur. A'nın 0 qiymətinin variantlarda yoxdur. Biz də bayaq bir şey dedik ki, buna oxşar bir sual var idi. Əgər B-nin qiyməti 2 olsa, eləyəcəksən də 5, 3 yadda. 35, 3 yadda.
14 oda 3 10 7. A'nın kıymeti de 7 düştü. Burada o zaman da C varyantı. 167. 167'de biz 400 neyse 60'a bölürsek K'nın kıymeti burada neyse olar? Özde 430 neyse de böyle bir şeydi. Yani A'nın K'nın kıymeti de burada 4-5 olmaz da. Böyle 5'e 60'a vuran da 300 neyse edilir. Yani bu 6 da olsa 360 falan edilir. 8 olsa geri kesir onu. Böyle varyantına hazır da zabi yetti. K'nın yeni 7 koysa. 7 daha 6'nın 420. Düppel düzütten. 437'den de 420 sıkıntı 17'de kalık. Kaan'ın yeni 7. Deli varyantlara baksak da görürüz ki Kaan'ın 7 de başka ne olsun. Biz buradan Kaan'ı soruşur bizden. Biz buradan böyle bir şey biliriz. Bu ise bu hisseden kişidir. K çıkılsın. 2 kişiliktir. K üstüne gelsin 3'ten. O bize usta kömeleyemeyecek. Gel bunu bu formada halledelim. 4K beraberdir. 4K beraberdir. Bu vurulsun 7. Üstüne gelsin kalık. Yani 7. K üstüne gelsin 3. Üstüne gelsin kalık. Yani K çık 2. K çık 2. Bu da beraberdir. Bu da beraberdir. 7K. 7'nin buraya basacağım. 7K burada bir tane K var. 8K. Üstüne gelsin. 7'de ve 3'ün 7'de ve 3'ün 21. 2'de çıkan da 19. Üzdüm mü görürsem. 21. 2'de çıkan da 19. Aha. Şimdi bize burada K var. Aa, burada 4K'nı da biz 4K'nı da 40 üstte gelsin K yazmalıyız ha. Yani buradan böyle şey oldu. 4K'nı yazmalıyım 40 o 4 vur K değil ha. 40 üstte gelsin K. Beraberdir 8K. Üstte gelsin 19. Şimdi K'ları buradan silirem. Alınır 7K. Beraberdir 19. 40'tan da 19 çıkan da 21. K da buradan net olur. Olur 3. K'nın 3 olduğunu tabandan sonra bizden K'nı soruşur. B varyantı. Ya bunu bir de hatırladım. Burada 4K yazmış ama bu 4 vurulsun K değil ha. 4K ededi. Buradaki 4K ededi. 40 üstten gelsin K şeklinde. 169. M'in minimum kıymetini soruşur. Yani en balaza M nesi olabilir? En balaza M nesi olabilir? Biz 123'ü 7'ye bölsek bence K ile alırız da. Göre ne gelir? 123'ü 7'ye bölsek biz burada bir defa ons da bu 1 olmalıdır. Bir defa olur. Göre 5 kalır. 53'ün içinde 7 de demek 4 defa düşür de. Şimdi 17'ni 7'ye vursak sen de 9 4 yatta 7 o da 4 119. 123'e gelip satmağı düşünün. Bu M lazım bize. 119'un üstüne gelende 4 gelende. Bazı kıymeti neymiş? 4 demiş. Bazı kıymetini soruşmasa da 10 stopun kıymeti 4'tü de diyesen. Yani 123'ü 17'ye bölende 7. 7'de 17 119 yer. Kalık da 4 elirde. M'in kıymeti 4 demiş. Sonra demeli K 170. KK el adedini K ile bölende 9 alıp kalık da içine yoktu. Deməli 9'u elə vuranda elin özü olub. El buradan 5 ola bilər. Çünki 5'i 9'a vuranda axırı 5 eləyər. Aha. 4 yatda. Çünki 9'u 5'e vuranda 45 eləyir 4 yatda. 9'u təzdən K'ya vuranda bura qoşa bir ədəd gəlib 4 yattadan sonra. Yəni K burada 1 ola bilməz. Çünki 1 olsa 9 o da 4 13 eləyər qoşa olmaz. 2 olsa aha 2 olsa K'nın qiyməti 2 dəfə 9 18 34 yadda var ax. 22 qoşalaşdı. Həm də 2 oldu K. K 2 imiş. Elde 5 imiş. 2 ilə 5-in cəmi sənə 7 verəcək B variantı. 171. 171 də demək nə eləyə bilərik görək. Bizdə 10 qalıq qalıb.
10 kalıp. K eli. Kini K'ya vuran da el elir. Düzdü mü? Buradan ile varyantlar da koyarım yerine. Fikrim. A varyantı mesela 3 vermeyip. Su koysam 2'ni 3'e vuran da elin kıymeti 6'mış. 6'ymış. K'nın kıymeti 3'ymiş. Böyle bir şey olamaz. 36'dan 60'ı da bölende. Böyle bir şey olabilmez. 4 koysam K'ların yerine. Bir K nasıl soru şurada bizden. Elin kıymeti buradan 2 de ve 4. 8. Böyle bir şey olamaz. Aha. K'nın yerine 5 koysam. 2 de ve 5 0. Elde 0 olmuyor. Bu da olmaz. K'nın yerine 6 koysam. 2 de ve 6'nın 2. 26 olur. 63'in de 26'ya bölende 2 de ve 52. Aha. 63'den 52 çıkan da kalır da 10. Demek cevap nedir? D varyantı. Hazır cevap verip de bize varyantlar. Koyruğu yerine basalım. 172. K üstte gel el. Lazımdı bize. 'l lazım. Düz mü? Buradan regen verse göre sen anlar. Elin kıymeti en balaca burada 4 verebilir hem. Elin yerine 4 yazmış yapsa 4 de 10 48 K olur 51. Yok ödenmez. Yani bunu bir yine böyle yazalım. K beraberdir. 12 el. 12 el. Üstüne gelsin kalık 3. Üstüne gelsin 3. K buna beraberdir. K'nın kıymetini burada yerine yazsak. Yani 12 el üstte gel 3 yazsak. K'nın yerine 12 el. Üstten gelsin 3 yazsak. Çıkılsın el de var. Çıkılsın el. Olar bunun kıymeti neyse. 11 el üstte gel 3. 11 el üstten gelsin 3. Bak bura. 10, bura 10 kıymeti oldu. 11 el üstte gel 3. O da beraberdir. El buraya el üstte gel 3. Yani elin kvadratı. Elin kvadratı üstten gelsin 3 beraberdir. 11 el üstte gelsin 3. 3'ler gelir, ikisi de müsbettir. Buradan eli kısar yaparım birini. Elin buradan beraberdir 11 olduğunu görürüm. El 11'iymiş. El 11'iymiş ise ele birinciden yerine koyarım. Birinciden 11 koysam. 11'i 12'ye vursam ben deleyecek. 11'i 12'ye vuran da sen deleyecek. Demeli 132. Kalıkta 3 var. 135. K'nın kıymeti 135. K'nın kıymeti 135'tir. Benden istiyor ki K plus 50. K'nın kıymeti 135. E'nin kıymeti de 11. Yani 146. 135 ya da 11. 146. Bu da bizde arada da Y varyantında verilip. Şey verin. Bu da bizde Y varyantında verilip. 173. AB'nin C'ye bölünmesini soruşuruz değil mi? AB'nin ümumiyyətlə 424'ün AB'ye bölünmesi. Ben bilirim ki bunların arasında yerini değişebilirim. 132'ye bölünmesini soruşur benden. Yani bunların yerini değişsem bura 32 koysam. Bura AB koysam 424'ü 32'ye bölerim taparım bunları. 32 bunun içinde AB'nin 42'nin içinde bir defa bura 32 yazdım. 32 bundan bunun çıkan da bir demeli 10 edir. 4 bunun yanına gelir. 104. 104'ün içinde 32 de 104'ün içinde 32 3 defa 4 defa 2 8 yok 4 defa yok. 3 defa edirsen de 96. Bu da edir 8 kalıq. Qalığın qiyməti C-nin qiymətidir 8. Həmin bura 30 AB-nin qiyməti də burada 13 yazmışam da mən. Aha. AB-nin qiyməti 13'tür. 13-ün 8-ə bölməsindən qalıq səndə 5-dir də. Qalığı soruşur. Cavab olur C variantı. 174. 174-də bizdən P-dan S-in yəqin ki burada P-dan S-i çıxıb. Yəqin ki çıxmadı. Yazıb T. P'dan nesi çıkıp? Biz birinciden bilirik ki P beraberdir. R vur S çıx T. R vur S çıx T. Ve buradan fikir verin. P'nin S çıxmasından T alınırsa P'den S çıxmasından T alınırsa sen burada neyine? T'ni keçir bu tarafa.
Üste gel T diye burada ha. P er vur S üste gel T ha. Beraber burada üste geldi. Sen de burada P'den S'i çıkıp T alıp. Ve buradan P'nin T ile evezle. Olsun sende ne? P belirle. S'i daha doğrusu. S P çıkılsın T böyle yaz. P çıkılsın T beraber de S'e. Böyle yazabiliriz de bunu. Şimdi buradan da bu T'ni atıp tarafa. P çıkılsın T yine yaz. Beraber de R S'e. R vurursun S'e. Akı P çıkılsın T'ni ben bilirim ki S'dir. Bunun yerine S yaz. Beraberdir R vurursun S'e. S'leri kısa yapar. R buradan olsun da. R buradan beraber de 1'e. R'i soruşur. O da sende 1. Bizden R'i soruşur. 175. Maksimum KKL ədədini soruşur. Yəni, ən böyük bu neçə ola bilər? Ən böyük bu neçə ola bilər? Sən də bilirsən ki, bu KL 25-dən kiçik ədəddir. 25-dən kiçik ədəddir. Məsələn, burada məsələn, Y var ədə verir, 336 ola bilməz. Çünki KL payına 36 düşüb. Məsələn, bu ola bilməz indidən. Sonra 27 ola bilməz axırı. KL. Necə olsun? Sonra səndə bu silah ola bilər. İndi baxıram. İndi baxıram. Bax, KL 25-dirsə, düzdürmü? 25-dirsə. Deməli, M-i 25-ə vurub, axırı 5-ə vurub. L olub da axırı. Elə L də qəlb düşüb bura. Onu belə çıxır ki, 5-i nəyəsə vurub, axırı 0 olub. Düzdürmü? 5-i nəyəsə vurub, hara getdim. 5-i nəyəsə vurub, axırı 0 olub ki, burada. L-dən 0 düşüb, axırı. Aha. Bu da real görünür ki, 2 olsa əgər, bura 2 qoysam əgər, 50 olacaq axı. Elə bir şey olamaz yəqin ki. Onda... 4 götürək, mi görəsən? 4 götürsən, bura gəl 100 yazım mən. İndi K-nın qiyməti buradan sən necə yazacaqsan ki? 1 yazacaqsan məcbur. O da olmaz. 8 götürsən, M-in qiymətini. Axırı 0 olan o qaldı da 8. 6 da ola bilərsində. Axı 8 götürək, 8 dəfə götürsən 200 olacaq. 200. Burada da K'nın qiyməti 2-dir. Burada 2 olacaq. Düzdürmü? L-in qiyməti də burada sən məcbur. Maksimum soruşur da bizdən. Səkkiz götürsən M-i. 200 olacaq. Yəni, bu 200 neçəsə olacaq. Maksimumda burada ən böyük, bu L-in qiyməti 10-da ən böyük 5-də olanmazaq. 20. Deməli, 4 götürərsən də buranı. 224 götürərsən. Ki, burada 24 qalıq düşsün. Deməli, 224 nədir? A variantı. 176. 176-da yenə A-nın buradan A'nın buradan 4C olduğunu görürəm. C vur 4. B'nin buradan B'nin buradan 1 vur C üstə gəlsin 1. Yəni C üstə gəlsin 1 olduğunu görürəm. A'nın digər tərəfdən isə A'nın 2B plus 2 şəklində olduğunu görürəm. 2B üstə gəlsin 2 şəklində olduğunu görürəm. Və hətta burada D'ni də görürəm. D burada 2C plus 1-dir. 2C üstə gəlsin 1-dir. D də 2C üstə gəlsin 1 şəkilindədir. İndi A-nın yerinə 2B plus 2 var. Orada B-nin yerinə, C üstə gəlsin 1 yazıram. Düzdürmü? Yəni 2C üstə gəlsin 1
Orada da 2 var. A'da özünde 2 var. Üstün gelsin 2. Bu da beraber değil. A burada da A'dır. Burada da A'dır. Yani 4Z'ye. Bu da beraber 4Z'ye. Buradan Z'ni taparım. Buradan Z'ni taparım. Sonra D'ni taparım. Buradan Z'ni tapmak zorunda. Deməli bizdə neçədir bunu vurbaxsam. 2C üstten gelsin. 2. Burada da 2 var. 4 beraber 4C'ye. C'ni de buradan aktarıp tapsaq. 2C beraber 4. C'de beraber 2. C'ni 2 tapandan sonra fikir verin. Burada yazmıştım ki D beraber de 2C üstü gelsin. C'ni 2 tapmışam. 2 vur 2 o da 1. 5. D de 5 imiş. D 5 imiş. Kutar da denizdir. 1 D beraber sual. Yani 5 A variantında verip 5'i. Sonra 177. 177 de bizde demeli C birinciden beraber de A üstte gel 3'e C beraber de A vur 1 üstte gel 3 yani A üstte gel 3 C beraber de A üstte gel 3 B de beraberdir B de beraberdir A üstte gel 1 A üstte gelsin 1'e A vur 1 1 üstte gel 1 A üstte gelsin 1'e ve bizde Z ile 1'i bilirsen düz değil mi? Z ile 1'i bilirsen. Aslında burada kıymet de verebilirsen. Çünkü bu ifade şeklinde çok oldu burada. A'ya tutak ki eyni bir adet olacak. A'ya 2 versen B3 olacak. A'ya 2 versen C'de 5 olacak. C eğer 5 ise C'de B'de 3 ise 5'i 3 ise bölende bir defa kalır da 2. Y variantı. Başka kıymetleri yoklara göre her geden de belli olur yoksa yok. Mesela A'ya 3 veririm bu defa. A'ya 3 verirsem 3 defa 1 B'ye 4. A'ya 3 verirsem 3 C6'dır. Oraya 6 koysam, buraya 4 koysam 6'nın içinde 4 2 defa bir defa kalır 2. Hemşe kalır 2. Vessalım. Yani rəqəm verə bilərsiniz. Sonra 178. 178-də bizdə 2-ni K-ya vurub, 2-ni axıra vurub K-ya. Üstünə eli gəlib, sonra K olub. Yenə. Görək, nə edə bilərik burada biz hələ. Burada görək hansı ədədi verə bilərəm. Baxım, görüm, nə edə bilərəm mən burada. Ümumiyyətlə, el burada 1 olmaz. Çünki 100 neçə qeyb almalıdır ya bu. K il, K ədədini almalıdır. El burada onsuz da 1 olmaz. 2 də olmaz, 3 də olmaz, 4 də olmaz. İndi 5 ola bilər. Məsələn, 4 olsa elə 49 yazsan, burada 98 yer almaz. Səndə burada 5 ola bilər, məsələn, el. Əgər el 5 olsa, ellər 5 olsa, el 5-dirsə, 2-ni K-ya vurub, üstünə 5 gəlib, elə K-nın özü eləyib. Burada K neçə olar onda? Məsələn, K 1 olsa, 2, üstünə də 5 gəlində 1 eləmir. K 2 olsa, 4, 2 də 2, 4, O da 5, axı 2 eləmir axırı. Onda 3 olsa K. 2 dəvə 3, 6. O da 5, axırı 1 eləyir. K 4 olsa, 2 dəvə 4, 8. O da 5, 13 eləyir. K 3 olur təzdən. K ində 5 dolanmir. 6 olsa, 2 dəvə 6, 12. O da 5, 17. K bir dəvə də 7 eləndi, düz gəlmədi. K 7 alınsa, 7. 7 olsa. 2 dəvə 7, 14. O da 5, 19. O alınmaz. K 8 olsa 2 dəvə 8'in 16 o da 5 alınmaz. K 9 olsa 2 dəvə 9'un 18 o da 5. Bəs nə ola bilər? Yəqin ki el 5 deyil də. Yəqin ki elin 5 qiyməti deyil. El burada 6 ola bilər. Məsələn, el 6 olsa... Buradan xoşum gəlmədi bu yoldan. Başqa bir yol axtarmağa çalışıram bu sualda.
Buran alması üçün ikini bura vurub, elə özünü alması üçün. Təxmini olaraq neçə ola bilər orada? Məsəlçin... Yəni LK-nı almaq üçün LK ədədidir. İkini LK ədədinə vurub, üstünə də bu L gəlib. Bax, belə bir şey. Onda belə çıxır ki, belə çıxır ki. K-nın qiymətini əgər 1 qəbul eləsək, bu 100 neçəsi olubsa. Aha. 2-ni 1-ə vuranda üstündən nə isə gəlib. K-nın qiyməti ümumiyyətlə 1 ola bilməz axı variantlarda. Bəlkə də. Doqquz olsa elin qiyməti. Aha, olar. Olar. Bu eləyəcək səndə neçə? 2 18 Hər qədəndə elin qiyməti 9 Vəssalam L 9, K'da 1 1 ilə 9-un cəmi səndə 10 verər Və səndə D variantda verilib Belə Səndə 179-da demək Nəyi bilirik K L ədədi 5-ə bölünüb K plus 1 alınıb da Düzdür mü? K plus 1 alınıb Variantlara da baxsaq Buradan olsa K 1 ola bilməz Ən azından burada K vur el. Bəlkə də var, ola bilər, bəlkə də ola bilər. İndi burada əgər K 1 olsa əgər, bura 2 olar, bir üstə gəl. Aha, K 1 olsa burada 2 isə, 2 dəfə 5, 10, o da 3, 13 olar bura. 13-ü 5-ə böləndə 2 dəfə qalıq 3. Onda bu olar K 1, bura olsun, L də 3, 1 dəfə 3-ün 3, B variantı. Ödüyür dams. K 1-dirsə, bura 2-dir. Na tamam qismət. 2-ni 5-ə vuranda 10, üçgən 13 eləyir. 1 dəfə 3-ün də 3. 180. 180. 3-ü elə vurub. Eli 3-ə vurub. Üstünə el gəlib, 6 eləyib. Aha. 3-ü vurub elə, üstünə el gəlib qalığı. Eləyib 6. Yəni, 4 dənə el, 4 vur el, sona 6 eləyib. 4 dənə el 6 eləyibsə, bu elin qiyməti ya 4-dür, ya da 9-dur. Fikir verin. Elin qiyməti əgər 4 olsa, 46-nın içində 14, 3 dəfə, 42, 46-dan da 42 çıxanda 4, elə 4 imiş. Elin qiyməti 4 imiş. D variantı. 181. 181 elə sadət də, Götürüb 17-ni vuraram 21-ə, üstünə qalığı gələrəm. 17-ni vuraram 21-ə. Eləyər məndə 17, 34. Burada 7, burada 5, burada 3 qalığı gələndən sonra da burada 9. 359 imiş. 359 imiş. 3-dən 9-un hasilini soruşur. 3 vur 9, 27. C variantı. Sonra səndə burada 182-də deyir ki, KLM ədədini eləmə böləndə 20 dəvə düşüb, qalıq 1. Burada görək, nə edə bilərik? Yəni, axırı 0 olub, üstünə 1 gəlib, M-i alıbsa, M-in özü deməli 1 imiş, yoxsa necə? M istənilən qiymət ala bilir, yoxsa? Məsələn, 2 olsa M 0, üstündə 1 gəlində axı 1 eləyir. Deməli, M-in qiyməti buradan 1-dir. Yəni, axırı M-i sıfıra vurub üstünə 1 gəlibsə, M olubsa, elə M-in qiyməti özü 1 imiş, deyə düşündüm. Sonra, L qalır bir dənə indi. Və buranın 2 olduğunu görəm, 2-ni bura vuranda, elə bir ki, L1 ədədini neçədirsə orada 21-də 31-də 2-yə vuranda bura 2 düşür. Düşür, düşür. L-dən də 2 çıxanda bura 0 düşübsə, bu L-də 2-dir. Daxı ki, L-2 verirsən, bura olur 42. 42-dirsə, K-da olur 4.
Üzdü mü? Bu da olur senden ne saat? 4:20 mi? Ha, 4:20. İşte ödür de. Kalık 1. Demek ki K burada 2'dir. 4'tür. Üstten gelsin. L 2'dir. M de 1'dir. 6, 7 aldım ben. C varyantı. 183. Görey ne inebilir ki? Bakın bununla kvadrattan ulduzu sıkıp ulduz yazıpsa olabilir ki bu hansallarda baş verebilir. Ulduzun meselesi bura 4 yazsam, bura 2 yazsam baş verebilir. Bura 2, bura 1 yazsam baş verebilir. Bura 1 düşsün. Bura 1 düşübsə, eğer 2, 1 yazmışamız. Buralar da 1'dir. Ve bura onda 6'dır. 62'den 51 çıkan da 11'dir de. Aha. Ve buranın 1 olduğunu bilirəm. Düzdü mü? Buranın da 7 olduğunu bilirəm ki 51'i 10 neçəyə böləndə buranın da 3 olduğunu bilirəm. Aha. 7. İndi 17'ni nəyə vuranda qoşa bilirlər yaranar. Burada 7 də axı. Burada olar 9 da. 119. 49 4 yadda birlər yaranar. So. Deməli kvadratın qiyməti nə oldu? 9 imiş. 184. Biz bilirik ki heç nə. 19'u vururuz 121'e. Üstüne 14'ü gəlirik. Burada A'nı necə tapa bilərik ki? Yəni 19'u vururam 121'e. Üstüne 4'ü gəlirəm. Buraq 121. Buraq 19. 9, 18, 1 yatdı 10. Və 121. 9, 9, 2, 2. Və qalıq da 14 üstüne gəlirəm. 14 üstüne gəlirəm. Bu da məndə edir 3, 13, 1 yatda 10, o da 1, 11, 1 yatda 3, 3, 23, 13. 23, 13 da məndə C variantında. Sonra bizdə toplama verib 185. 6, 6 toplamada əgər 9 ilə nəyi toplayıbsa, bura 4 yazıbsa 1 yatda olub. Düzdür mü? 1 yatda olubsa K'nın qiyməti avtomatik burada 4'müş. Çünki 1 yatda da bunu, böyle bu da bunu 1 yatda verəcək. 2 5'e çevirirsin sonra burada. K'nın qiyməti 4. K'nın qiyməti 4 olandan sonra deməli belə çıxır ki buranın cəmi də bura 4 düşüb ha. 2 deyil ha. 2 ilə 2 olsa buna 1 yadda verməlidir ya. Çünki 9-dan 4-ün cəmi 13 bu 4 yaz bax. Aha. Deməli hansı halda bu 4 ola bilər? Başqa hansı halda bu n ilə n-in cəmi axırı 4 ola bilər? 7 halında. 7-nə 7-nin cəmi də 14 olur. Deməli l neçəymiş? 7. A variantı. 186. 186-da belə bir tənlik verib ABC'nin cəmi 9'dursa, bura baxın, BC'nin cəmini de buradan aşağıdan 9 olduğunu verib. A deməli 7'ymiş. Düzdür mü? 7'nin 9 cəmi. A 7'ymişsə aşağıda qoyuram yerine. C'de 6'ymiş. Düzdür mü? C'de 6'ymişsə bu ikinci de qoyuram yerine. 6 üstüne ne gəlir 9 yer? 3. B'ni soruşur. Onda qiyməti neçə olur? 3. D variant. 187. 187'de yine 6 6'da bir toplama əməliyyatıdır. 6 ilə neyi toplayan da axırı 0 eləyər? 4'ü. 10, 1 yatda. 3 ile neyi toplayan da 9'ya? 6 ama 1 yatda var. Deməli 5'i. K 5'di ki 8 ile 1 yattadan sonra 9 olub. Düzdür mü? M deli özü 1'dir. Deməli K burada 5. Üstə gəl. L burada 4. Üstə gəl. M de 1. 5 ile 5, 10. Y variantı. 188. Yenə toplama əməliyyatı. 3 ile neyi toplayan da axırı 2 eləyər? Təbii ki 9'u toplayan da 12 eləyər 1 yatda. İndi B ilə senin cəmi... Fikir verin. B ilə senin cəmi 9 olub ki, 1 yatdadan sonra 10 olub. Deməli, B ilə senin cəmi buradan 9. A'nın özü de 9. 9 ilə 9'un cəmi neçə edir? 18. Bu kadar sadə. KLM'dən, fikir verin. KLM'dən MLK'nı çıxıb, tərsini çıxıb. Biz bilirik ki, ədəddən tərsini çıxanda həmin ədəd 9'a bölünür. Ortadakı ədəd A... 9 olur. Deməli belə çıxır ki L-lə B-nin cəmi də 9-dur ki 9-a bölünən bir ədəddir cavabda. Yenə deyirəm. Ədəddən tərsini çıxıbsa üç rəqəmdən bu alınmış cavab 9-a bölünür həmişə. Ortadakı ədəd həmişə 9 olur. Yəni A-nı soruşur A 9 demiş. Cavab A variantı. Bir də L-lə B-nin cəmini də soruşa bilər. L-lə B-nin cəmini də soruşsa o da 9. 190.
Yenə bir toplama əməliyyatıdır. 4 ilə nəyin cəmi axırı 0 eləyir? 6-nın. Deyə 6-dır. 6-dan 4, 11 yatdı. İndi bununla yenə yeni toplayıb. 1 yatda da gəlib. Deməli, yenə yeni cəmi axırı 0 olub. Bu, hansı halda olub 5 verə bilər? Yenin 5 qiymətində. Əgər deyə burada 6-dırsa, 1 yatdan sonra B-nin qiyməti nə olar? 7 olar. Deməli, deyə 6, üstə gəl. Y 5, üstə gəl. B dəsəndə 7 aldıq. 13, 18. C variantı. 191. Toplama əməliyyatıdır. M ilə K-nın cəmi 4-dür. L ilə L-in cəmi də K-dır. K ilə B-nin cəmi də L-dir. Görək, nə edə bilərik? L bizdə K ilə P-nin cəmidir. Deməli, burada bir yadda söhbəti var. Yəqin ki. M ilə K-nın cəmi əgər 4-dürsə, M ilə K-nın cəmi əgər 4-dürsə, bu əgər buna bir yadda verirsə, ki verir də məncə, çünki L ilə L-in cəmi K-dırsa, bir yaddadan sonra. Düzdürmü? Bir yaddadan sonra K-dır. Başqa nə edə bilərik biz burada? Kaunsda burada 1 olamaz. Məsələn, ortaya 1 yaza bilməz bu. Çünki bura 1 yazsa, bura məcbur 3 yazar. Bir yadda vermir. Nəyin cəmi 1 eləmir. Əgər burada K2 olsa, L məcbur 1 olur. K2 olsa, məcbur M2 olur. Bərabərləşir. Aha. K burada 3 olsa, M1 olsa. K burada 3 olsa, L gələ neçinə? Ödəmir. Elə bir şey yoxdur. Deməli, elə burada K5 M9-dur ki, 14 bir yadda olsun. K5-dirsə, L də burada axırı 4 olan bir şeydir. Ya 2-2-dir, ya da 7-7. Cavablarda 2 yoxdur onsuda. 7-7-dir. 7-7. 14 oxu bir yadda da buradan verdi bana. 15 bir yadda verdi. Bura 7-dirsə, K-da 5-dirsə, P-də məcbur 1-dir ki, 6 bir yaddadan sonra 7 olsun. Əgər P-ni soruşsa. L-i soruşur, o da 7. 192. Maksimum N-i soruşur. Ən böyük, yəni bu N neçə ola bilər burada? N. M-dən K-nı çıxıb, çıxma əməliyyatıdır da. M-dən K-nı çıxıb 2 alıb. Maksimum N neçə ola bilər? K-nın böyük qiymətində ola bilər də bu ancaq. K nə qədər böyüyürsə, L nə qədər kiçik olursa. K nə qədər böyük, məsələn 9 bura olsa, 1 bura olsa fikir verin, N də burada o qədər böyüyür. İndi baxırıq. Elə variantla işləyək. Məsələn, 9 deyirsiniz. Nədən 9 çıxanda heç nədən? O yoxdur. Getdik, şimdi ayıca. Məsələn, 8 deyirik. Bura 8 olması üçün K gələ burada məcbur 9 olsun ki, 9-dan 8-i çıxa bilim. Burada məcbur 1 olsun. Burada 1 olsa, bura 1 olsa. Demək, K-da 9 olsa. Deməli, bura həqiqətən 9 düşür. Çünki buna bir yaddan verən sonra 0 qalır. Ondan da bir çıxan 9 ödüyür hələ ki. Hələ ki ödüyür. M də məcbur. Nədən 9 çıxanda? Məcbur 1 olmalıdır. M. 11-dən 9 çıxan. Hə, onda ödəmir. Gəlir, M burada 0 olsun ki, 0-dan 9 çıxmaq olmasın. Bir yadda gəlsin, 11-dən 9 çıxsın. M 9 olanda. M 0 olanda. Əgər D olacaqsa, M burada 0 olmalıdır. M. Əgər 8 olmasa, məcbur burada 0 olmalıdır da. M. N də burada D variantı ödənməsi üçün. Yəni burada N-in yerində 8 qoyuram. K-nın yerində 9 qoyuram. Bunların yerində 1 qoyuram da məcbur. Aha. 9, 10, 8, 19 çıxanda biz eləyir, deməli, 10-dan 9 çıxmaq olmur. 1 yadda verir. 11-dən 9. Yox, biz burada düz eləməyəcəyik, sonra 0 olamaz. Deməli, burada 8 də deyil. 8 də deyil. 6 qarda bir dənə bura. 6 qoysaq. N-in yerinə 6 qoysaq. K-nın yerinə 9 qoysaq. 2, 9 deyilə K-nın yerində, bu heç.
9'du. Kaan'ın yerine 9 koyup 96'da el olur 3. El 3 olanda bura məcbur 1 olsun ki 11'den 9 çıxanda 2 olsun. Aha. 6 ödüyür. Bayağıkında niye ödəmədi? Bir dənə fikir verir, bir dənə dəqiq olsun. 8 qoyanda niye ödəmədi? 8 olsa, bura 9 olsa, eller 1 olur. Burada 9 olur. He. Burada 9 olsa, en 1 olur. Ona göre. Elle en beraber olur. Ona göre, məncə, onda 8 ödəmir. Olur, sende 6. 6 qoysaq enin yerine. K'nın yerine 9 qoyuruq. El de olur 3. Elin yerine 3 qoysaq, 3 qoysaq. Həqiqətən də 12'den 3 çıxanda bunu bir yadda verəcək. M burada deməli 9 qoysaq M də 1'dir. Bir yadda verir, alınır. Maksimum M məncə 6'dır. 193. Çıxma əməliyyatıdır, görəsən. Görünmür tam. Tam görmürəm. Yəqin ki çıxma əməliyyatına oxşuyur. Bilmirəm ha hələ ki. Toplamaya oxşuyur məncə. Çünki bilmirəm ha hələ ki. Çıxmaya da oxşuyur. M-dən M-i çıxanda axırı 0 eləyir. Cavablar da axırı 0-dır. Yəqin ki çıxma əməliyyatıdır. M-dən M-i çıxıb L alıb. Yəqin ki 0 alıb. Sonra burada 0-dan K-nı çıxıb 1 al 1 yazılıb. Bu haçan ola bilər? K-nın 9 qiymətində ola bilər də ancaq. Düzdür mü? K-nın 9 qiymətində ola bilər. Əgər K 9-dursa, 9-dan nəyi çıxanda öz eləyir? Yo, 9 deyil axı bu. Artıq bir yadda verdi axı buna 0-dan çıxanda. 8-dən nəyi çıxanda? 4-ü çıxanda 4 eləyər də. Deməli K 9, T 4, L-də 0. 940. Bu da standartda da A variantında. 194. İndi burada da bilinmirinə yazıb. Bu yəqin ki birinci toplamadır. ABK-ni BAK ilə toplayıb, AB9-dan da BA-nı çıxıb və BA ilə AB-nin cəmini soruşur. Yəqin ki tam görünmür çapdan belə düşüb. Məsələn elə ikincidən 9-dan nəyə çıxanda 4 eləyib, daha sonra 5 eləyib 4-dür. A-nın yerində 4-dür. Bütün A-ların yerində 4-dür. Hər yerdə 4 yazandan sonra biz bilirik ki B-dən B-yə çıxıb 0 yazıb. Niyə onu bilmirəm də nədir? Qayıdıram əvvələ. Biz bilirik ki 4-lə B-ni toplayıb fikir verin 0 yazıb bura. Deməli B də burada 6-dır da 6 ilə 4-ü toplayanda 10 eləyər. Burada da fikrin 6 ilə yo, burada B 6 ola bilmir axı. Burada B 3 olur. 5 olur. Deməli buradan K-nı K-ya toplayanda 6 yox, 16 imiş. K da 8 imiş ki, bir yadda verib. B də burada 5 olandan sonra bu 10 olansa bir dənə yadda verib 10 düşür bura. B də 5 imiş. Deməli burada AB BA nədir? BA, yəni 54 üstə gəlsin. AB yəni tərsi 45. Bu da səndən çəkir 99. Yəni yəqin ki burada çıxmaymış 99 AB yox da. Yəqin ki burada çıxmaymış 54-dən də 45 çıxanda sənə 9 verir. Y variantı. Biraz işarələri görmürəm. 195-də birinci işarə səfər məsələ toplamadır. İkinci işarə də çıxmadır. Düzdürmü? ABC ilə DF-i toplayıb bir dəfə də ABC ilə DF-i çıxıb. Deməli belə olduqda sistem tənliyi də ABC DF ikisi də burada sistem tənliyi. Ən rahat olması üçün ABC-ni tapmaq üçün mənə ABC lazımdır. Düzdürmü? A + B + C ABC lazımdır bizim sözündən. Ən rahatı əgər böyükdən böyüyə axtarıramsa böyük ABC-dir. Çünki böyükdən kiçiyə çıxmışam da mən. Böyüyü axtarıramsa, ABS-ni əgər axtarıramsa mən bu suallarda. Götürüb bu cavabları toplayıb böyürəm 2-yə. 1234-lə 718-i toplayıb 2-yə bölməliyəm. Toplayanda görə neçə edir? 718-i toplayanda 12, 1 yadda 4, 5. Burada 19. 1952. Bunu da 2-yə böləndə, bunu da 2-yə böləndə. Demək. 19-un içində 9 dəfə 18, 15-in içində də 7 dəfə 14, 976. ABS-nin qiyməti 976 imiş. 976. Əgər ABS-nin qiyməti 976-da bunların cəmini soruşur. 9, 7, 6-nın cəmini.
Bu da edirsen de 16, o da 6, 22. Yani ne Y variantı. Ha bir de 196'da bakın bir de bu tipte sualdandı. Deyir ki ABS'ni tap. ABS böyle edetti bizde. Bakın ABS'den DEF'i çıxıb. Neyin emeliyem? Alınmış cevabları toplayıp 2'ye bölmeliyim. Böyük ədədi tapmaq üçün alınmış cavabları toplayıb bölürsən 2-yə. Əgər bu DEF-i soruşsaydı kiçik ədədir. Baxın növbətdə soruşacaq. Çıxıb bölürük 2-yə. Hələ bir ABS-ni tapaq 196, sonra 197-yə keçərik. Deməli 1441-in üstünə 207 gələndə fikrin altalıda gəlirəm 207. Bizə edir 8 demək 4 16. 1648 səhv eləmirəm. Bunu da bölürəm 2-yə. 2-yə böləndə sən də edir 8 24. 824 aldım. 824 neydi? ABS'nin kıymeti, yani A variantı 824. Fikir verirseniz, qeyd olunub. A variantında 824 qeyd olunub. Digər sual sende 197. İndi fikirin C'yi soruşur. Baxın, DF'i soruşur. DF fikir verin, çıxıb. ABS'den DF'i. Demek ki, C'ye dertdi. Bu olan halda, bu olan halda. Alınmış cavablardan 820'dan 122'ni çıxıb bölürük 2'ye. İndi çıxırıq. 820'dan 122'ni çıxırıq. Deməli burada 10'dan 2 çıxanda 8, 11'dan 2 çıxanda 9, burada da 7 qalıb 1 çıxanda 698. 698'i 2'ye böləndə DF'i tapmış olarak. 698'i 2'ye böləndə səndə eləyir 3, 9'da 4, 340, 9 deyə səhv edəməmiz. 349 ise DF'in hasilini soruşur, rəqəmləri hasilini. Yəni 3 vur, 4 vur, 9. Bu da neçə eləyər? Deməli 12'nin 9'a vurdu 108 eləyər. Eləyərsən də A variantı 108. 198. 198-də toplama əməliyyatıdır deyəsən hər biri. Ümumiyyətlə belə bir toplama olduqda baxın A, B, S burada hərflər var, burada da hərflər var. Bunun birincisi, bunun axırıncısı. Yəni A üstə gəlsin B, üstə gəlsin C əslində 16 imiş. Yəni bunun birincisi 1-dir, bunun birincisi 6-dır. Rəqəmlərin cəmini də ortaya yazır həmişə. 7 yazır, fikir verin. A, B, S cəmi 16 imiş. ABC cəmi 16 imişsə, bizə bir dəfə də şərt verib burada. A üstə gəlsin B-nin C olduğunu bilirik. A üstə gəlsin B-nin fikir verin. A üstə gəl B, C yazıb. A üstə gəlsin B də C-dir. Həmin burada A üstə gəlsin B-nin yerinə C qoysam, C burada, C burada da var. 2 C-nin 16 olduğunu görərik. C də burada neçə olar? 16-nın 2-yə böləndə 8 olar. C-ni soruşur, fikir verin. C-nin qiyməti də 8 imiş. 199. Toplama əməliyyatı görürəm hələ ki. Bəlkə də çıxmadı. Toplama əməliyyatında M ilə K-nın cəmi 4. Düzdürmü? L ilə L-nin cəmi K. Bayaqki sual oxuyur. Buna aid neçən sual var idi. Əgər burada K-nın qiyməti 11 1 ola bilmir. Bir variant getdi. Yəni L ilə L-ni toplayan necə 1 olsun ki? Əgər K-nın qiyməti 9 olsa, 9 olsa, M gəli 5 olsun. K-nın qiyməti burada 9 olsa, 1 yaddadan sonra L gəli burada 4 olsun. Bununla 1 yadda verəcək, 9. K-nın qiyməti əgər burada 9 olsa, 9-u nəyin üstünə gəlib, heç nə olmayacaq. 9 ümumiyyətlə məntiqsiz cavabdır burada. K-nın qiyməti 3 olsa, M-in qiyməti gəli 1 olsun. K-nın qiyməti burada 3 olsa, bu 2-dən cəmi, cüt rəqəm, eyni rəqəm toplayanda 3 verməz. 3 də deyil. K-nın qiyməti 5 olsa, M-in qiyməti gəl 9 olsun. 14 olsun, 1 yatdı. K-nın qiyməti 5-dirsə, L-in qiyməti, deməli, K-nın qiyməti burada 5-dirsə, indi L-in qiymətini fikirləşməliyik. 2 ola bilməz. 5-in üstündə sizə gələndə, axı, L burada sizə 2 olacaq. Deməli, L-in qiyməti 7 imiş. 7, 14, axı, buradan 1 yatda gəlir, 15, 5 yazıb. Burada 7 olmasın, P-nin qiyməti 1 imiş. Buna aid sual var idi bayaq. K-nın qiyməti nə oldu? 5. 200-cü sual. Aynı anı toplayanda 6 yazıb. Amma B-ni toplayanda fikir verin. B aşağı 0 düşübsə 0 ola bilməz. Çünki burada birində bir yerinə 0 yazsam 0-ın ədəd başlamır. Onda A-nın qiyməti burada 3 yox. 3-dən 3-ü toplamayıb. Bir yadda verən bir şey eləyib. Yəni 8 olub. A-nın qiyməti 8 olub ki, 8-də 8, 16 bir yadda. B-nin qiyməti indi burada 0 yazıb. Yəni 10 düşüb də. Yəni B-nin qiyməti burada 9 olub ki, bu, buna bir yadda verib, axırını sıfıra çevirib. Aha. Görün, fikir verin, B də burada 9, bu 9, bu 10'un bir yaddası 8'in üzerine gəlib, 9'a çevirib. Deməli, A neymiş? 8, B neymiş? 9. 8 ilə 9'un cəmi 17, D variantı. 201. 201-də fikir verin, fikir verin. K,
LMDYF. Mənə nə soruşur? KLDYF. Həmin soruşur. Həmin bu cəm burada da var. Elə olduqda 3, 5. Yəni nə? 35. Yəni buranın cəminin bunun birinci rəqəmi 3, bunun axırıncı rəqəmi 5. Bu cəm 35-ə bərabər imiş. Fikir verin, rəqəmlərin cəmini də ortaya yazır həmişə. 3 ilə 5-in cəmi ortaya yazıb 8. Həmişə belə olur. 202. 202-də bizdə vurma əməliyyatıdır. 202-də. Deməli, ABC-ni Y-yə vurub bir dəfə cavabı yazıb. ABC-ni bir dəfə F-ə vurub cavabı yazıb. Biz də bu nəticəni hesablamaq üçün ABC-ni Y-yə vurub. Bura nə yazmalıyam? Özü verib də 492. 492 yazmalıyam. Mən bilirəm ki, vurma zamanı toplama olacaq. 6-6 yazdım. Sonra ABC-ni F-ə vurmalıyam. Onun da nəticəsini burada fikir verin, verib. 738. Həmçinin toplama zamanı bir vasitə sola sürüşdürməliyəm. 738-i belə yazmalıyam. Bunları toplayıb cavabı alaram. 2, 9 8, 17, 1 yadda. 4, 3, 7, o da 8. Burada 7 gəldi. 78, 72. 78, 72 də bizdə A variantda verilib. 203 də bundandır. Götürüb ABC-ni P-yə vurub. ABC-ni P-yə vurması ikincidədir, 1070. 1070. 6-6 toplamalıyam. ABC-ni bu dəfə D-yə vurmalıyam. ABC-ni D-yə vurub 1712. 1712. Belə sola var sürüşdürməklə. Bura deməli 0, bura 9, bura 1, bura 8, bura da 1. 18190. 18190 da bizdə A variantında verilib. 204. 204-də toplama əməliyyatı verib bizə. Və sonda səhv etməmsə yenə toplama əməliyyatıdır. Amma baxarıq. İşarələrdə biraz bilmirəm nə verib. Deməli B ilə D-ni toplayanda 4 alıb. Görək necə eləyə bilər də indi burada. YF. A fikir verin. YF-dən AB-ni çıxıb ha deyəsən. Hə, burada çıxmadı. YF-dən AB-ni çıxmaq üçün fikir verin. YF-dən AB-ni çıxmaq üçün mən buradan daha doğrusu ikincidən birincinin çıxmalıyam. İkincidən birincinin çıxanda burada SD-lər müsbətdir gedər ixtisara. YF-dən AB qalar. Elə bu qalar. Məndən soruşduğu. Bərabər or nəyə? 96-dan cavablar çıxmalıyam. 96-dan 64 çıxaram. 96-dan 64 çıxaram. Bu da mənə 32 verər. Olar səndə Y variant. Yəni bu bilərəkdən bunu soruşur. Bizdən YF-dən AB-nin çıxmağı. İkincidən birincinin çıxmağı soruşur bizdən. Ona görə SD-lər gedər müsbətdir. YF-dən AB-nin çıxar. YF çıxansın AB qalar. 96-dan da 64 çıxar cavabı tapar da. 205. Yenə baxın. 205-də yenə. Burada amma tərsini eləyib. KL-dən SD-nin çıxmaq üçün birincidən bu ikincinin çıxsam TM müsbətdir gedər. KL-dən SD-ni çıxaram. Bərabər olar nəyə? 81-dən 39-un fərqinə. Yəni 81 çıxılsın 39-a. 81-dən 39-a çıxanda bizə 42 verər. Bu da A variantı. Maksimum A-nı soruşur. Fikir verin. A ilə B-nin cəmi, onsuz da burada A ilə B-nin cəmi nədir? Demişdim ki, birincidən sonuncu. Yəni A üstə gəlsin B, bərabərdir birinci 1, sonuncu 2, 12-yə. A üstə gəlsin B, 12-dir. Burada maksimum A 9 ola bilər də. 9-dan 3-ün cəmi 12. Deməli, cavabı nədir? A variantı 9. İndi minimum A-nı soruşur. Eyni sualdandır ya, fikir verin. Bir də diqqətlə baxın. A, B üstə gəlsin B, 1332. Eyni sualdandır. Yəni bu şərti bir də yazmıram. Da, A üstə gəlsin B-nin 12 olduğunu bilirik. A üstə gəlsin B 12 isə minimum A-nı tapmaq istəyirəm mən. Ən balaca. Onu almaq üçün burada bu 9 B-nin payına düşməlidir ki, A kiçilsin. A da olacaq necə? 3. Ən balacası. O da olacaq arada C variantında. Yenə. A üstə gəl B-ni soruşur. Bu da lap asan 208-də. Biz bilirik ki, A ilə B-nin cəmi birincidən sonuncuya bərabərdir. A ilə B-nin cəmi birincidən sonuncu. Birinci 1-dir. Sonuncu da 5-dir. 15-ə. Şu. Bu da olacaq arada D variantında. Sonra məndən soruşur maksimum A, minimum A-nın çıxmasını. Yazaq. A ilə B-nin cəmi yazaq. A üstə gəlsin B bərabərdir. A ilə B-nin cəmi birincidən sonuncu. Yəni 16-ya. A ilə B-nin cəmi 16-dır. A ilə B-nin cəmi 16 şərt daxilində. Maksimum A neçə ola bilər? 9 ola bilər də. 9 ilə 7-ni toplayam 16. Maksimum A 9 çıxılsın. Minimum A neçə ola bilər?
B'nin 9 kıymetinde. B9 olsa A dolar 7. Yani minimum A da 7'ymiş. 9'dan 7'nin çıkanda 2 verer. Bu da hardadır. A varyantında. 210. 210'da A plus B'nin oluşur. Bakın. A, B, B. Burada da var, burada da var. Yani A üstten gelsin A, üstten gelsin B, üstten gelsin B'nin cəminin biz birincinin sonuncu. 34 olduğunu bilirik. 34 olduğunu bilirik. Menden neyse olur? A plus B'ni. Bak A plus B burada da var. Aynen B. Aynen B. Yani eynidir. Bunun ikiye bölünmesini soruşur bizden. 34'ün ikiye bölünmesini. Yani A plus B'nin 17 olduğunu görürük biz buradan. 17. Yani A variantı. 211. sualda göre yine verir. 211. sualda yine Y'nin B'nin cəmini soruşur. Bundan da 210'dan. B'nin Y'nin cəminin buradan biz ne olduğunu görürük. Q26 olduğunu görürük. Buranın cəminin 26 olduğunu görürük. B'nin cəmində de 26'nın yarısı düşür. 13 bura kalır, 13 bura kalır. Yani Y ile B'nin cəmi 13 imiş. B variantı. Digər sualda bizdə aynen B'nin cəmini tapam. Baxın, aynen B, bayağı ki sualdan da 3 ile 4, 34'dürsə, bura 34'dürsə, aynen B'nin cəmi 17'dir. Aynen B'nin cəmi. Aynen B'nin cəmi fikirin. Aynen B'nin cəmi 17'dirsə, məndən A çıxılsın B'ni soruşursa, deməli A burada böyüdür. 9'dan 8'in cəmi 17 verir. Bir tane hal var onsuzda. Yəni 17'dan almaq için bir tane hal var. 9'dan 8'in cəmi, 8'dan 9'un cəmi. Məndən A'dan B'nin çıxdığı soruşduğu için A'ya 9 verirəm. Yəni 9 çıxılsın 8, cavabın 1 olduğunu görürük. 213. 213'də yenə. Buranın cəminin 34 olduğunu görürük. Yəni birinci ilə sonuncu. Və A plus B'nin, A üstüne gəlsin B'nin 17 olduğunu görürəm. 17 olduğunu görürəm isə bura 9-8'dir. Ya da yaxud da 8-9'dur. Mənə lazımdır ki, aynen B'nin hasili. Yəni vurğuların yerini dəyişsəm hasil dəyişmir ki. 9'u 8'e vuranda da 70 gelir. 8'i 9'a vuranda da 70 gelir. Ona görə cavab burada hər bir halda 72 B variantı. 214. Toplama əməliyyatında aynen B'nin cəmi əgər 1 düşübsə, bu 11 deməkdir. Aynen B'nin cəmi 11'dirsə, 1 yadda. A'nın B'nin cəmi 11'dirsə, 1 yaddadan sonra 2 olmalıdır. Bunlara 2 olmalıdır. Həmçinin burada belə bir qaydadır, bayaqki qaydadan. Eğer A'nın B burada varsa, birinci sonuncu olmalıdır. A'nın B'nin cəmi 11 olmalıdır. Orta hissəyə həmin qıraqların cəmini yazmalıyam. Yani burada 2'dir, burada 2'dir. Yəni avtomatik C2'dir. Olacaq C variantı. 215. 215'də demək, K ilə M'in cəminin bilmirəm hələ ki. K ilə M'in cəminin 3 olduğu bilirəm. Yoxsa 13 olduğunu bilirəm. Yəqin ki 13'dür. K ilə M'in cəmi 13'dürsə burada M'e 5, K'ya 8 versəm M'e 5 versəm 13 bir yadda 14 olar. Üzümü. İndi K'ya 8 vermişəmsə buralar 8'dirsə 16 olar, çox olar. İndi neyiniyək? 13 verməsi üçün sən M'e 6 da verə bilərsən, K'ya 7 de verə bilərsən. Belə də verə bilərik də. 6-7 verərik. Bura 6 versən, bura 4 olar. Aha, K'lara 7 vermişsənsə, yox. Artıq 5 olar. Onda sən burada başqa, 13'ü başqa necə ala bilərəm? 4'dən 9'dan ala bilərəm. 4'dən 9 versən, bunlar 9 olsa, bunlar 9 olsa. Buna 4 versən, sən də 12 bir yadda da varıq. 13. Bura 3 düşer. O da olmaz. Onda sən biraz da çoxalt. M'e bu da 7 ver. K'ya da 6 ver. Buralara 6 versən. M'e 7 versən. Bu buna bir yadda verir için 15, 16 olacaq. Bir yadda. Bura 6'dırsa 12. Daha doğrusu 5'dir. Bir yaddan sonra 6'dır. Yox, düz gəlməyəcək sonra. Deməli, M'e burada... E'me burada artık 8 ver, buna 5 ver. Bunlara 5 versek. E'me 8 vermiş, 16. Buraya 7 olur. Bu da düz gelmedi. Başka biz ne diyebiliriz burada? Bizi biraz uzattım söhbəti. Başka bir şey, bir şey düşünün, başka bir şey düşünün. Başka bir şey burada düşünmesi için bu ikisinin cəmi 13, düzdü mü? Bu ikisinin cəmi 13.
bir yatta. Bu 9'un üstüne nese gelip el yazıp bura. 9'un üstüne nese gelip 8 oda bir yat. 9'un üstüne nese gelip el yazıp. Buran 13 olmasın. Emir 4 yokladı daha biz. 4'den 9. 4 olan da 12, 13 olur. Yok. K burada balaca olmalı da. K burada 4 olsa. K burada 4 olsa. Bu gel 9 olsun. Bu 9 olsun. 17, 18 olsun bu gel. Biz K5 olsa. Göreyi ne verir? K5 olsa. Bu gel 8 olsun. 8, 16, bu 7 olsun. Bu da verir. K6 olsa. Bu gel 7 olsun. Bu 7 olsun. 15. Gel bu da 6 olsun. K7 olsa bu gel 6 olsun. Bu gel 6 olsa 14 de bir 15 olsun. Abi o diyor. K'nın 7 kıymetinde 13 bir yatta 14 de bir 15 14 de bir 15. Aha. K'nın 7 kıymetinde elin 5 emin de 6. 13 18 eleyecek B variantı. 216. Aynen D'nin cemlerdir. Fikir verin. Aynen D'nin cemi. Aynen D'nin cemi. Aynen D'nin cemi. Birinciden sonuncu. Aynen D'nin ceminin. Aynen D'nin ceminin. Fikir verin burada soruşturulanın. 17. Birinciden sonuncu. 17 olduğunu bilirik. Ve 1 ile 7 toplanır ortaya yazar. Ortanın da 8 olduğunu bilirik. B de 8 imiş. 8'i 17'ye vuran da. Bizde 56. 5 yatta 8. 136. 136 cevabın olduğunu görerek. Buna silim görünsün. B variantı. 217. 217'de bize şart verip böyle bir adet verip TTN'i toplayıp buraya yazıp ki TTN'i toplayan da sıfır olup. Aha. Yani bu böyle çıkır ki ahırı sıfır olan bir şeydi. Bu hiç. Bir de burada ilave şart verip şartlar verip daha doğrusu. 3MTD yani burada M'in kıymeti eğer 1 olsa M'in kıymeti en büyük burada 3'tür mesela. Bir de N'inden M'imi çıkıp T alıp. Bu biz ne demeydi? Bu n'inden m'imi çıkıp t alıpsa ele n'inden m'i çıkıp t demeydi. Yani artı alta yazsanız görürsünüz n'inden m'i çıkanda t'dir. N'inden m'i çıkanda t demeydi bu. İndi. Eğer m'in kıymeti 1 kabul eləsəm. Bir şey ver. M'in kıymeti 1 kabul 3 dəfə 1 3 t 3 olacaq. T 3 olacaq m1 olacaqsa n de burada məcbur 4 olacaq. Mənə soruşur ki minimum t'nin minimum mt'ni tapaq. Minimum. Minimum tapmaq üçün sən burada indi M'e 2 verseydin görərdin nə olardı? M'e 2 versin T burada 6 olardı. T 6 olardısa M böyüyərdi biraz da. Elə bu yaxşıdır M'in bir qiymətində. M'in bir qiymətində elə əladır. M'e 1 versen T 3 olur. 1 ilə 3-ün cəmi N 4 olur. 4 ilə başlayan bir şey olur. 4 ilə başlayan bir şey. İndi 4 ilə başlayan bir şey isə bu 4 vermişəm buna. Buna 1 vermişəm. Buna 3 vermişəm. O eləyib 413. Yani C variantı. Onsa bir tane variant var da. Yergin köy diğer. 413. Sonra bizden göre neyi soruşur başka? Biz bilirik ki K'den Emil kanı çıkıp ədəddən tersini çıxdıqda da orta hissə 9 verir. Yani o cəhətdən variantları silirəm. Orta hissə 9 olmayanları siləcəm. Bax 0, 0, 0. Yani bu cavabı ya da 198'dir ya da 196'dır. Ve biz bilirdik ki orta hissənin cəmi, kənarların cəmi ortanı verməlidir. 1 ilə 6'nın cəmi bəyəm ortanı verir, vermir. Hazır da sənin cavabın A variantı. Yəni burada verilən şərtlərdən istifadə eləmədim mən bu iki dənə şərtdən. Bu iki dənə şərtdən istifadə eləmədim. Mən bilirəm ki ədəddən tərsini çıxırsa, mılıqını çıxılımı da mılıqını çıxırsa, bunun orta hissəsi 9 olur. Ona görə Y, D, B getdi. Ve kənarların cəmi ortanı verdiği için A'da ödeyir. 219. 219'da biz bilirik ki ABS'nin cəmi burada da eynidirsə 14'tür. Yani ABS'nin cəminin 14 olduğunu bilirəm. A üstten gelsin B. Üstten gelsin C'nin 14 olduğunu bilirəm. Ya birinciden sonuncu. Ve AS'nin cəminin 10 olduğunu bilirəm. Ya. Burada da var, burada da birinciden sonuncu.
AS'ni burada da var da. AS eğer 10'duysa B'nin payına ne kalır? 10'un üstüne ne geldi? 14 eliyor. 4. Bende de B'ni soruşur. O da değilsen de A variantı 4. 220. Minimum hasil soruşur. P tığırının minimum hasilini. Görek. Biz biliriz ki birinciden tığırı P. Burada da var tığırı P. Demek neymiş? T üstte gelsin R. Üstte gelsin P'nın cəmi. Birincinden sonuncu. 12'ymiş. Bunun cəmi 12 ise ve T ile R'nın cəmini bilirəm ben. Fikir ver. T ile R'nın cəmi burada da var. Burada da. Birinciden sonuncu. 11. T ile R'nın cəminin 11 olduğunu biləndən sonra. 11'in üstüne ne gəndi 12 edir? 1 gələndi. So. Yani T ile R'nın cəmi 11'dir. P'nın qiyməti 10 avtomatik 1'dir. P 1'de 1'dir. Minimum T vur R kalır bir tane. Burada 11 olması için yani T ile R'nın cəminin 11 olduğunu bilirəm de. Cəm eğer 11'dirsə minimum hasılı soruşursa ədədlər birbirinden uzaq olmalıdır məncə. Mesela T ile R'nın cəmi 11'dirsə qırağdan yazım. T ile R'nın cəmi 11'dirsə mesela bu 5 ile 6 versəm ona 5 ile 6'ın cəmi. 5 vur 6 sende 30 eləyəcək. Bir de var 9 ile 2 verin buna. 9 ile 2'nin cəmi hasılı da 18 verəcək. Deməli ədədlər birbirinden nispeten uzaq olmalıdır. Hele 9 ile 2. Hele 9 ile 2. Ən böyük uzaq odur da. Yəni ən böyük ədədi buna 9 versəm T'ye. R da burada kiçik olacaq. Ən balaca. 9 ile 2. Deməli burada 9 versəm, buraya 2 versəm. Fərqi yoxdur. 2 ile 9. Bunun üstü vurulacaq da. 1, 9, 2'ni de birbirine vuranda sənə 18 verəcək. Y variantı. 221. İndi maksimum soruşur. Fikir verin. İndi maksimum soruşur. Yenə yazaq. N, K, M'in cəmi. N, K, M'in cəminin. M'in cəminin. Biz bilirik ki, birinci, sonuncu. 1, 13. Yəni 13. 1, 3. 13 olduğunu bilirəm. N ile K, N ile K. Birinciden sonra 11 olduğunu bilirəm. N ile K'nın 11 olduğunu biləndən sonra 11 üstüne ne gəlendi 13 eləyir? 2. M'in buradan 2 olduğunu tapıldı. M 2'dir. N ile K'nın 11 olduğunu bilirəmsə maksimum hasıl şor. Böyük bu da yaxın olmalıdır. Yəni 5 ile 6 götürüm ki yaxın olsun. Yəni birini 5, birini 6 götürəndən sonra onsuz da bununla vurulacaq. Fərq yoxdur. 5, 6, 2'ni vuranda 5, 6, 30, 2'ye vuranda 60. Yəni Y variantı. Sonra baxaq hansı sualan. 222 vurma əməliyyatıdır. Vurma əməliyyatında biz bilirik ki 6'nı nəyəsə vurub burada 10 neçəsə yazıb 18 yazıb hətta. Ola bilər ki 3 K'nın yerində 3 olsun. Ola bilər. Hələ bir hələ ki ola bilər. K'nın yerində 3 qoyandan sonra biz 6'nı elə vurub 6'ını M'e vurup el yazmışıq. Bir de belə eləyib də bu. 100 bu ədədi, bu burada alınmış ədədi 6'ya bölündə kılımı ədədi alıb, düzdürmü? 3 6'ya bölünmədiyi üçün elə burada M'i gətirib yanına. Yəni 3 6'ya bölünmədiyi üçün 183'ü 6'ya böləndə necə eləyir? 183'ü 6'ya böləndə 18'in 6'ı 3 dəfə. Düzdürmü? 3'ü gətiririk, alınmır. Deməli, elin yerində burada 0 imiş də. Bu da 5 imiş. 5'i 6'ya vuranda 0 olur. Yəni 1830, 305'i vuranda. Bu neçə olduğunda 3 üstə gəlsin. Elin yerində 0, M'in yerində də 5. 3, 0, 5. Yəni 8. Bu da olur səndə C variantı. 223. 223'de böyle bir toplama əməliyyatı da maksimum A ile B'nin hasilini soruşur. A ile B'nin hasili böyük olsun. Sən bilirsən ki, bu C aşağı düşübsə, bu iki tənənin cəmi A ile B'nin cəmi, burada qalan A ile B'nin cəmi, axırı 0 olub. Yəni 10 olub, başqa ehtimalı yoxdur. İki tənə ədədi toplayanda axırı 0 isə 10'dur. Yəni A ile B'nin cəmi 10'dur. A ile B'nin cəmi 10'dursa, A ile B'nin hasili ən böyük olması üçün bir-birinə yaxın ədədlər olmalıdır. Fərqlilik şərti varsa, əslində 25 olmalıdır. Yəni, sualın əvvəlində fərqlilik şərti var yəqin ki. Deməli, 6 ilə 4 götür bu dəfə. 5-5 götürmə, 6 ilə 4 götür. 6-nı 4-ə vuran sən neçə verəcək? 24. Deməli, D variantıdır. 224. Yenə minimum sahəsini soruşur. Yenə. Burada fikir verin. Bu C əgər aşağı düşübsə, A ilə B-nin cəmi 10'dur. Cəmi 10'dur. İndi cəmi 10'dursa, minimum hasili soruşursa, birini nisbətən uzaq götürməliyəm. Bunu 9 götürürəm, bunu 1 götürürəm. Və yaxud da tərsi, 9-1, 1-9. Onsuz da vurulacaq da,
Biri 9'a vuranda 9, biri 9'a vuranda 9, 9'u 1'e vuranda 9. Yani cevabım bu 9'du. Minimum hasil. 225. 225'de məndən gör nəyi soruşur? Məndən soruşur ki, TE ədədindən K'li çıx. Məndə TE'lardı da burada. Yəni bundan bunu çıx demək istəyir də əslində bizə. Bundan bunu çıxanda fikir verin. Bunlar MN'lər müsbətdir gedər. TE'dən K'li çıxanda elə bu almış olar buradakı ifadə bizdən soruşulan. Yəni 64'dən 37 çıxmalıyıq. Bu da eləcək 27 C variantı. Digər sual 226. AB'nin üstünə A'nın üstünə BB gəlib ki, C2 C ədədi alıb. Deməli, A'na B'nin hasili neçə C eləyib? 18 və yaxud da nəm 28 falan. İndi baxaq. A ilə B'nin cəmi C ədədidir. Yəni 12-dir də, belə çıxır ki. 11-dir daha doğrusu. 11-11. A ilə B'nin cəmi 11-dir. Məsəl üçün. Bir yadda 11, o da bir yadda 12. Ödədi. İndi A'nın B'nin cəmi 11-dirsə, A'nın B'nin cəmi 11-dirsə, hasili 28 olar da. Bax, A'nın B'nin cəmi 11-dirsə, birinciyə görə. Birinciyə görə. Çünki ödədi orada. 11-dirsə. A'nın B'nin hasili, A'nın B'nin hasili, əgər axırı 8 ədəddirsə, D 8 ədəd, axırı 8-dirsə, buradan sən necə yarada bilərsən? Ya 2-ni 9-a vurub, 2-ni vurub 9-a. 2-nə 9-un cəmi 11 edib, 2-ni 9-a vurub 18 edib. Axırında bir dəqiqədə 2-ni 9-a vuranda 18 edib. Yəni D-də 1 olur, fikir verin. D 1 olursa C-yə bərabər olur axı. Deməli 18 halı deyil. Bir də 4-lə 7-ni bir-birinə vuranda 28 edir, 4-lə 7-ni toplayanda 11 edir. Deməli 4-lə 7-ni vuran halı ödəyir. 4-ü 7-yə vuranda 28, D-nin qiyməti 2 olur. Deməli C-nin qiyməti 1, D-nin qiyməti 2. 1-lə 2-nin cəmi sənə neçə verir? 3. Edir A variantı. Yəni bir də deyirəm. 2-ni 9-a vuranda 18 edir, ödəyir. Amma D, C-yə bərabər olur. İkisi də 1 olur. Ona görə 4-7-nin hasili 28 halını baxırıq. D-nin qiyməti 2 olur. C-nin qiyməti 1 olur. 227. A-nın B-dən böyük şərtini verib bizə. A, B-dən böyüdür. Bir də Y üstə gəldi C 8-dir deyir. Belə bir şərtlər verib bizə. Y üstə gəldi C 8-dir. A-nı B-yə vuranda 0 eləyibsə axırı. A da B-dən böyüdür deyir. A da B-dən böyüdür. Məsələn 8-i 5-ə vurub, nə belə bir şeylər. İndi A ilə B-nin cəmini C olduğunu bilirəm. A ilə B-nin cəmini C olduğunu bilirəm. Və burada yadda qalmır. Fikir verin, iki rəqəmlər də dalınır. Aha, deməli burada balaca bir şeylərdir də bu. Yəni məsələn A-ya 5 versəm əgər, mən 5 vermirəm də, 6 verim şərt ödənsin. 6 5 versəm, axı A ilə B-nin cəmi burada 6 ilə 5-in 11 iki rəqəmli olmalıdır. Balaca ədədlərdir bunlar. Bunlar balaca ədədlərdir. Məsələn, buna 5 verməliyəm, buna 2 verməliyəm ki, cəmi burada 7 alınsın. İndi 7, buna verəndə burada 10 alınsın da, 2-ni 5-ə vuranda. Həqiqətən də bu 1-lə bu 7-ni toplayanda, baxın, C7-dir axı, 7-ə 1. 1-lə 7-ni toplayanda 8 şərti ödəndi burada, fikir verin, ödəndi. Vəsə, adı səndə neçə imiş? A-ya 5 demişdin, Y-yə də səndə aldın ki, 1-dir. 5-lə 1-in cəmi sənə 6 olduğunu verər. Bu da səndə A variantında verilib. 228. 228-də minimum T-ni soruşur. Minimum T. Minimum T-ni tapmaq üçün, minimum T-ni tapmaq üçün. Sən fikir ver nəyə? MLK, MLK, MLK. Eyni ədədlərdir. Sən bunların yüzlüklərini balaca götür də. Yüzlüklərini balaca götür. Məsələn, 1, 2, 3 götür. Buna 1, buna 2, buna 3 ver. Və salam. 1, 2-3-ün cəmi sənə neçə verər? 6. T-nin 6 olduğunu görürəm burada. Ən balacası. Ən balacası 6-dır. Minimum T 6-dır. 1, 2, 3 verəndə. Bunların birini yerini dəyişsən, T böyüyəcək burada. Ona görə 1-2-3 vermək məqsədə uyğundur. 229. C-nin ala biləcəyi qiymətlərin cəmini soruşur. Yəni, C burada nələr ala bilər? Onlar üçün mümkün variantlar var. Bax, onları tapmaq istəyir bizdən. Sən buradan bilirsən ki, D ilə A-nın cəmi, D ilə A-nın cəmi ya 3-dür, çünki 3 ilə 3-ün cəmi 6 edir, düzdürmü? D ilə A-nın cəmi əgər 3-dürsə, sən buradan C-nin 6 olduğunu görürsən. C bir dəfə 6 aldı. Üstə gəl. Düzdür mü? 6-nə 6-nə 12, o da üstə. Ödüyür. Və burada əlavə bir şərt də var axı. D ilə A-nın cəmi 8-də ola bilər. D ilə A-nın cəmi əgər 8-dirsə, D ilə A-nın cəmi 8-dirsə, bu 16 bir yadda. Burada D ilə A-nın cəmi 8-dirsə, bir yaddan sonra 9 olacaq da. Bu, buna bir yadda verəcək axı. 9-un üstündə nə gələndə?
15 el yer. 6 gelende. Bu da C'nin payına ne düşür? 3 düşür ki üstüne 3 6 eləsin. C de bir defa 3 alır. Yani C bir defa 6 alır, bir defa 3 alır. 6'ın 3'ün C'mi sana 9 verir. A variantı. 230. 230'a da baxaq. Bəs eləyər. Biz. Bəs dələ 230'a qədər. Demek ki D'nin alabileceği qiymətləri soruşur bu defa. D'nin yerin C'mi. D'nin yerin C'mi. Deməli 7'dirsə. D'nin yerin C'mi eğer 7'dirsə. Y'nin F'in C'mi. İndi baxaq. Baxaq nəyə? D ilə Y'nin cəmi 7'dir. Y ilə F'in cəmi də Y ilə F'in cəmi də bizə verib D'dir. Düzdür mü? Bizə verib D'dir. İndi görək. Burada bunları alt alta çıxsaq. Yəni bu birincidən bunu çıxsaq ikincini. Y'lər gedər, D çıxılsın F bərabərdir. Anlar ki, 7 çıxılsın D'yə. Buradan bir şey çıxmaz. Elə rəqəm verək. Bu tənliyə biraz girişmək istəməm çox. Elə buradan rəqəm verək. Baxın, D burada, əgər D ilə yeni cəmi 7-dirsə, ümumiyyətlə D ilə yeni cəmi 17 olsa, bir yadda verməlidir. Düzdürmü? Bir yadda verirsə, Y ilə F-in cəmi... Yaxşı. Gəlin burada D'yə 1 verək. D'yə 1 verirsə, Y 6-dır. Y 6-dirsə, əgər D1-dirsə. Ax, ödənmir. F gələ burada. 6-ın üstünə nə gələndə? 5 gələndə 11 eləsin, bir yadda verirsin. Düzdür mü? Onda ödənmir. Onda D-yə burada 2 verirsən. D-yə burada 2 verirsən. Y-yə 5 verirsən. Y-yə 5 verirsən. D-yə 2 verirsən. Hə, bu demək istəyir ki, bizə... Bu əslində demək istəyir bizə. D-yədən böyükdür. Biliriz necə? Yəni D-yə 4, Y-yə 3 verməlisən bədayaqda. D burada 4 olsa, Y də 3 olsa, F də gələ 1 olsun. Düzdür mü? Y də burada 4 olsa, Y də 3 olsa ödəyir də. Deməli, Y bir dəvə, D bir dəvə, D bir dəvə. Nəyə alır? 4-ü alır. Bir dəvə görək nə alır? Bir dəvə də fikir ver, burada nəyə tutduq biz? Y-nin D-dən, daha doğrusu D-nin Y-dən böyük olduğunu tutduq. Bir dəvə də 18 eləməli, 17 eləməlidir tutaq ki. 17 deyirəm. Bir dəfə də 5 2 versək, bura 5 versək, bura 2 versək, bura 2 versək, bura 5 versək. F gələ burada 3 olsun. Düzdürmü? Y bir dəfə də 5 aldı. Başqa burada D-yə 6 versək, Y gələ 1 alsın. Y-yə 1 versək, F gələ 5 alsın. Düzdürmü? Vəssalam da. Bir dəfə də 6 alır. D də buradan bir dəfə də Bir dəvə də 6 aldı. Görə başqa alır, yoxsa yox. Başqa burada nəyə bilərik? Başqa burada, demək, 4, 5 alanda bu 2 alır. Əgər bura 18 olub, 17 olması şərti görə ödəyir, yoxsa yox. 17 olması üçün geri gələməz, bu 9 alsın, bu 8 alsın. O ödənməzlər, sonra burada bas. Ədəd kisilər. O ödənməz. Vəssalam. Başqa bir şərt də yoxdur. Deyək ki, mümkün qiymətlər nəyə aldıq? 4, 5, 6. Yəni 15. Mümkün qiymətlərin cəmi 15 elədi. 230-a qədər gəldik. Hələlik bu qədər. Diqqətinizə görə minnətdaram.